Dostlar, axşamınız xeyirli olsun. Axşamınız xeyir. United Coffee Beans-in Testə ilə münasibətdə söhbət eləyəcəyik. Negativdən və pozitivdən. Bəli. Səncə kofe bu dəqiqə üstünə dağılsa <laughs> Geri çəkildi birdən atara üstü. <laughs> Gözləyirəm menədirsə. Gözlərimi azdım ata bilərəm amma mə? mən onu edə bilərəm. <laughs> ha, Paha məsələn indi. Ha, ha məsələn indi. Kafedə ağlmaq neqativdir, pozitivdir. Alt qoymalıyıq səncə buna? Nəqativ hadisətdir, kim istəyər ki? Yeah. Kim istəyər ki, sına kafedə alsın? ə yəni, planım var və o plan pozulur, pozlanda okay, neqativ olur, amma o, o neqativi qədəb... pasivə çevirmək olar mı? Əlbəttə. Əvvəl mənim üçün çox böyük hadisə idi, amma indi dağılıb getdi. Əm məsələn nə barət ki, biz daim məsəllərdən danışanda, e, məsləhətlər verəndə və ya tövsiyələr verəndə Ə orada yəqin ki, sənin özünə şəxsən yazılan, söhbətə ha yazılan, direktinə və mənim özümə şəxsən yazılan mesajlar olur ki, sizin arzuluz istiqamətdədir. Bəs başımız işləməyə qarşıb. Pul yoxdur. Çətin iqtisadi vəziyyətdir. Siz orada keftən danışırsınız və özünüzün vəziyyətiniz yaxşıdır. Elə bilirsiniz ki, elə hər hər şey əlad. Amma məsələ axı həm də onu göstərir ki, axı biz bir yerə gəlbi çatmaq üçün hansı yolu keçdiyimizi unutursan, yəni biz, biz 10 kilometr yol keçmişik, sən o yol, 10 kilometri şey etmirsən, bizim finishdə olduğumam olmağımızı sənə niyəsə görə pis təsir edir və Bu yaxınlarda bu bəhanələrlə bağlı, bəhanə istehsal etməklə bağlı bir şey yox, məqalə oxuyurdum. Mənim məqalədə deyir ki, əgər bir insan daim bəhanə istehsal edirsə, tökür ancaq bəhanə töksə, bu adama sərma yapmaya dəyməz. Ya görə, çünki o heç vaxt daxili faktorlardan danışmır, ancaq xarici faktorlardan danışır. Əsən yəni, desən ki, mənim planım pozulub da, harasa getməyə əvəzinə. Məsələn, sənin üstə əvvəlcə dağısı idi, sən yolunu dəyişərdin, gedərdin, əynivi dəyişməyə eləərdin. Mən isə dəyişməzdim. Məndəm ki, okey, gedirik deyim, üstünə kofe dağılıb. Üzrli bilin də. Yəni bu normal bir hadisədir. Olub üstünə kofe dağılıb, yolumuza davam edirik. Çünki sən desən ki, üstünə kofe dağıldı, deməli mən getməliyəm. Bütün dağ, xarici faktorlara diqqət eləyirsən. Amma əsas məsələ daxili faktırdır. Mən bu şəraitdə nə edə bilərəm? Bu şəraitdə necə çıxa bilərəm? Çətin iqtisadi vəziyyətdə nə etməliyik? Və ya universitetə daxil olmuşam. Nə etməliyəm? Bu neqativi ki, hesab edirəm ki, oxuduğum makaron sənayesi üzrə mühəndis işi 4 ildən sonra lazım olmayacaq. Ölkədə bu qədər makaron yeyən yoxdur. Mən bunu necə müsbətə çevirə bilərəm? Təhsilimi yarımçıq qoyum, əskeriyə gedim, gəlim 6 ay kurs oxuyum, yoxsa təhsilimi davam etdirim? Yəni neqativi pozitiv fikrə dəyişmək. Aytdan hmm. artıq pozitiv olmaq da olmur? Sən universitetdə oxuyan adamın nə olacağını hələ qərar verməməsi və sevmədiyi bir 4 illik yola çıxmağı da neqativ bir hal deyil. Hmm. O, o da var da, biz tam deyə bilmirik ki. Nə oxu? <laughs> nə oxu? <laughs> məsələn, məsələ odur ki, biz məsləğimizi 30 yaşdan sonra tapırıq. Adətən Çünki 30 yaşa qədər bizim bir təcrübə, hmm. təcrübə dövrü yaşanıyır. Da yıxılırıq, batırıq, çıxırıq, nə bilirəm. Evlənirik. Bütün səfərlərimizi eləyəndən sonra. <laughs> Bütün səfərlərimizi eləyəndən sonra 30-dan sonra ağınlarıq. <laughs> <laughs> Evlənirəm 30 yaşdan sonra. <laughs> Məsələ daha şey olardı. Yəni daha olgunlaşandan sonra, növcavan olanda biraz tələssirsən, daha Səhv çox iş şort. Çoxu, hə. hə. E, bu dediyin problemi daxili e, yəni biz problemi həmişə bayıra ötürürük, bəhanə formasında. Xarici faktorlara veririk. Xarici fakt, bir də var o daxilləşdirmə. Burada Sakratın dediyi bir şey var ki, bütün bir çox biznes təlimlərində də bu istifadə olunur. Deyir, əgər e, satış direktoruna qayıdıb deyirsən ki, məsəl üçün, niyə satış yoxdur? O dırsə ki, bazar pis vəziyyətdədir, devalvasiya olub. Hı -hı. Müharibə təzə qutarıb, filan kəsin tanışı girdi bazarı aldı, flan, flan manopolisdi. filan monopolist, monopolisti. Bu adamlardan sağollaşım. Bu adamlar isə sərmayə qoymağa da e, dəyməz. Məs. Amma əgər kimsə qeyd edirsə ki, monopoliya var, monopoliya var, amma Hı. biz elə məhsul düzəldə bilərdik ki, ol arada nəsə satax. Satış azdı, amma mənim səfimdir, satıcılar zəifdir. Mən, Mən geri onlara qətsizlik elərdim. Təlim eləmişam. verərdim. Bu adamlar problemi özümkləşdirirlər bu po adamlarla yola çıxmağa dəyər. Sokrates indi bunu çox daha fəlsəfi Hı. formada deyib, nə bilirəm, mağara alegoriyasına zətnə bağlıyıb, amma e, biraz da problemi məncə adam özün kiləşdirməlidir. Bu yol ki var, həyatımızda yaşayırıq. Məsələn, e, 100 kiloyuq, 120 kiloyuq. O e, kolaları mən içməmişəm də, o e, o xingəlləri mən yeməmişəm, o pizzaları başqası kimi mən kimi şeyəm hə, də onu hə. izah edə bilərəm. Hə, təbii də? ki. Yəni bu problem mən problemdir. mənim problemimdir. Mənim problemdir. Sən eləmsən də bunu. Hı -hı. İnsan, eee, neqativlə bağlı deyim sənə. Ta ki idman edirsən. İdmamızın müddəti nədir? Gələn həftə 2 ayımız tamam olur. May ayında biz Baya. idmana gedirik. 2 ay tamam olur və çox güman ki, bir nəfər səndən soruşur, belədir. İdman edirsən? Desən ki, hə, gedərəm. Nə idman edəndə? Gim. Belə, gim nə? Kantel, stanga, crossfit ilə. Sözmə necə vaxtı gedirsən? Heç dəyişməmsən. Amələmən buna çox pis reaksiya verərdim. İndi reaksiya vermirəm. Çünki o adamın cəsarəti çatmır zala gedib. Ağrı yox, 5 kiloqramlıq qantellə ilə işləsin. Zaten səngədəndə osa nizam müəllim 5 kiloqramlıq. Hətta 2.5 keçmişdən 120-yə qaldırmağa gücü çatmır. Hə, hə, çatmır. Bu onun neqativ düşüncəsidir. Niyə görə? Çünki o sən özü cəsarəti olmadığını görə səni yönləndir, manipulyasiya edir də. Səni yönləndirməyə çalışır ki, səndə effekt yoxdur. Hal bu ki, 2 aya effekt cüz olur. Sən qol əzələrinin bir hissəsi görməyə başlayır. Ayaq əzələlərində konturlar yaranmağa başlayır. Sinə əzələvin xətləri yaranmağa başlayır. Yəni sən birdən kökəlmədiyinə görə birdən də formaya düşə bilməzsən. Çünki bu uzun bir yoldur. Və hmm. bu adam nə edir? Sadəcə səni həvəsdən özü getmir deyə səni də həvəsdən salmaq üçün müxtəlif manipulyativ sözlərdən istifadə etməsən. Mən mənə bu şeylər yəri gəlmiş ki, mən dəyişimlə bağlı storialərdəki paylaşımları elirəm. Mən var bir 2-3 nəfər yazır. Heç dəyişməmiş. Bir nəsə qox saxlamasından, heç dəyişməmiş baxsanda. Girirəm profilinə baxıram, profilinə baxdıqda nə görürəm? Yəni orada bir 130 kiloluk adam oturub. Çünki idmanla məşgul olan adam onu mənə yazmaz. Çünki o bu yolun necə çətin Nə qədər səbirli, nə qədər təmkinli davam edəcəyini bildiyinə görə, o sənə heç vaxt neqativ yazmayacaq. O sənə pozitiv yazacaq ki, "A, dəyişiklik var, davam elə." Elə bir ki sən işə salacaqda motivasiya. Çünki özü kimi birini görəcək. Bir özünün keçdiyi yolu görəcək. Düşünəcək ki, "Hə, bu çətinliyə düşür." İdmanla da artıq məşğul olanda sən çalışsasan ki, kimsə ora dartıb gətirəsən, kimsə motivasiya eləsən, həvəsləndirəsən, Nəsə görəbəz insanlarda compliment etmək bir şey var. Hı -hı. Qadağası var daxili qada. Mütləq nəsə deməlisən. Bu qəşəng idi, amma gərək belə eləydin. Bu qəşəng idisə amma nədə? Yəni bu qəşəngin yanına amma bağlayıcı girmir axı da. Ammadan əvvəl hər şey mənasızdır də əslində. <laughs> əslində ammadan qabaq hər şey hə mənasızdır. Nə şəhər arxitekturasına baxanda Bakıda çox pozitiv qalmaq olar? Yox. Bakı stresli şəhərdir. Və Bakı neqativ şəhərdir. Bizim bununla bağlı urbanistikada Hı. bir 2 dənə kitab oxumuşam əgər yox olmasa. Urbanistikada belə bir şey var ki, binalar əhval-ruhiyyə yaratmalıdır. Danimarkada neft Şimal dənizində neft taplanda neft bumu yaşananda dedilər, "Ay, ney-ney, şəhər" başlaq tikinti, cəmiyyət maşın alacaq, plan eləyəcək, plan eləyəcək. Danimarkalıların bəxtinə həmin vaxt neft kəskin ucuzlaşmaya başladı. Onu da ucuzlaşma səbəbi isə Ssaq ittifaqıdır bu arada. Saitfarın çökdürmək üçün bunu elədilər. Ə deməli neft ucuzlaşma məsələsi budur ki, oppa bu, oynayan qiymətlidirsə, deməli biz burada uza bilərik. Nə etməli? Bir arxitekt sektor tapırlar, memar tapırlar. Kopenhag şəhəri, daha sonra digər şəhərlərdə də bunu tətbiq etməyi ideyası ilə. O adam deyir ki, bir insan nə qədər gedir? 1 saatda 5 kilometr yol qaza bilər. Deməli o hər ə, 50 metrdən bir sürətinin uyğun olaraq yeni bir bina görməliydi. Binalar rəng şey olmalıdı, pozitiv olmalıdı. O binaya baxanda onun könülü açılmalıdı. Yəni sən əh şəhərdə piyada gəssən, sənin əhvalın çox yuxarı olacaq. Çünki o Britaniyalılar səf etmirmsə onun layihələşdirilməsində iştirak ediblər. Sən əhvalın yuxarı olacaq. Amma sən 8-ci kilometr bazarında bazarından yuxarı gəssən, sən dünyanın ən bədbəxt insanı olacaqsan. Sən ə, indi insanların az olduğu vaxt, axşam saatlarında 11-də, 12-də Nizami küçəsində gəssən, Bakının o köhnə ərazilərində gəssən, əhvalın yuxarı olacaq. Niyə görəndirəm? Çünki adam çox alanda ümumiyyətlə sən heç nəyə baxa bilmirsən. Amma sən 200 metr yuxarı qalxacaqsan, bu Kaspian Plaza və onun ətrafındakı olan ərazilərdə müsbət bina tapa bilməyəcəksən. Arxitektura insan stressdə yaşada bilər, insanın əhvalını daqdıra bilər, insanın bədbəxt edə bilər, insanın xoşbəxt edə bilər. Ona görə məsələn, mən Moskvaya o qədər xoşuma gəlmir. Moskva İngilab boğunluq və qan şəhəridir və elə bir ki, insanların ağrı, naləsi, ruhu, stressi o şəhərin üstünə xopub bütün arxitekturası ilə gedir. Elə baxırsan, bu nədir? Peçerburqsa gotik binaların, də Avropanın gotik Hı. binalarının da belə bir vahiməsi var. Onsla, o onstol binalar daha çox Allah'a doğru qaxmaq məqsədi -həm ilə. Həmişə ağaclarıdır, beləlik meşənin simvolu kimi də gedir də o. Həmdə diqqət Allaha qaldı qalxır da bu cənnətin işığıdır. Həmişə onlarda balaca pəncərələr qoyurlar Hı -hı. indi. Onla bağlı mütaliə edirdim. Bu məsələnin pis tərəfidir pesimistlər. Ə özü kimi səni etməyə çalışan adamlar. Bunun bir də pozitiv canlı varları var. Məsə kefin yoxdur? Ola bilər də biz hər şey yaxşı olmağa məcbur Hı -hı. deyilik sən, nəsib problem var? Yoxa, problem yox, problem yoxdur axı. Söhbəti dəyişən adamlar. Sən problem danışırsan, sən problemin haqqında danışmırsən səndən. Hansısa bir konstruktiv həll vermir. Hı -hı. Səni müsbətə tərəf fırlatmağa çalışır. Hı -hı. Ki, deyirsən ki, "Kibdəqə dayan, e, mənim problemim var." Yox, yaxşı olacaq. Bilirəm, ə yaxşı olacaq. Problem var ortada ə po adamlar indi biz də o təbəqəyə artır. Çünki ortada yenə məntiqli düşünüb bir mindsetlər olmadığınına görə, bir prinsiplər olmadığınına görə qərar verməyə ya da mənzərəyə şərh verməyə davamlı olaraq pozitiv dalğada qalanlar. Mən alfa dalğasındayam. Mən beta dalğasındayam. Hər şey qəşəngdir. Dünyanın könül Cəlil sevdi səni bu. <laughs> yəni asvet. Bir də o o o da mənim üçün problemdi. Hər şeyə pozitiv baxmaq olmaz. Niyə? Yo, neqativlər də var həyatımızda. Um. Və məncə neqativlərlə də insan xoşbəxt ola bilməlidir. Diz Təbii ki, disability yox ha, mən ha. də disabilityni e, yəni insanın bir qəza baş verə bilər, əli olmaz, ayağı olmaz, onunla yaşamağı öyrənməkdən danışmıram, amma hmm. Müharibələr ola bilər ətrafımızda. Bu çox pis bir hadisədir, amma bir var, bütün gün xəbər oxuyub, uşaq ölümlərinin fotolarına baxıb kədərlənəsən, amma bir də var, heç olmasa ətrafındakı dünyanı hansısa formada dəyiştirməyə başlayasan. Amma neqativ var da, Tural. Həm Həyat şey... ədalətli deyil. Hı -hı. Amma belə ədalətli olmadığına görə maraqlıdır. Pareto qanununa baxsaq, 20-nin 80-ə bir məsələ olur. Yəni təbii ki hamı pozitiv və hamı da neqativ ola bilməyəcək. Hmm. Amma hamıda indi biz danış danışanda deyək ki hamı yəni, yaxşı yaşaya bilməz. Yəni zaten dünyanın 80% pulu 20% adamın əlindədir. Bəs indi biz bu 20%-ə aidiy yoxsa yox? O ayrı bir məsələ. <gülüyor> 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 Əsas onda vergiləriniz ödəyir. Deməli Ə, mən bütün şeylərdə dərtd etməməyi özüm üçün şuar seçmişəm. Mən dərtd etmirəm. Problem var, soyuq qanlı bu problemi çözmək lazımdır. Yahudilər demiş, pulla düzəlirsə xərçdir. Ay, pulla düzəlirsə xərçdir. Düzəlmirsə, okey, mən bunu niyə dərdi edirəm? Bu düzəlməyəcəyönsə, otururam. Düzəlməyəcəy Yə, okey. Yə, sən nəyi həll edirsən, heç nəyi həll etmirsən yekəndə. Və ya keşki belə edərdim. Keçmişə dayanıqlı fikir. Mən keçmişə dayanıqlı fikirlə deyiləm. Kaş ki belə olsa, mən həyatımı yaşaya bilmərəm də. Yəni kaş ki 24 yaşımda mən başqa qərar verərdim. A, sən indi 41 yaşın var, Etru. Yəni artıq qərarını vermişsən. Bu sənə heç nəyi dəyişmir. Ondan nə öyrənmisən? əsəs məsələ odur. Yəni mən Süleyman dəmir aldımışam. Məsələ məsələ deməsən, məsələ qalmayacaq da. Problem yoxdursa, deməli problem. Deyinəm problemi problem edirsən deyə problem var. Problemi problem etməsən, problem olmayacaq. Biraz belə ya, Turalın yeni rep albomu. <laughs> <laughs> Spotify-da. Yəni mən, yəni mən düşünəcəm bundan ibarətdir ki, bir problem var. Bunu çözməyə çalışıram. Bunu necə həll edə bilərik? Ərtəlməyin tərəfdarı deyiləm. Biz bundan ərtəlmə mədəniyyəti ilə bağlı danışdıq, danışmışıq münasibətdə. Yəni ə, sabah həll edərəm bu problemi, yox, bu problemi indi çözmək lazımdır. İndi həll edə bilərikmi? İndi həll ediləcək bir şey deyil. Bu zamana buraxılan bir şeydir. Və çox maraqlı bir ə, məsələ var idi. Elə bu gün səhər qluhasırdı. Mənim belə bir rutinim var. Mən səhər durdum. Özüm üçün bir challenge etmiş çağırmışam. Hər gün səhər-səhər 100 jim eləyirəm. Yerdən sıxma. 25 25 25 25. Hər gün səhər 100 dənə jım olmalıdır. Bunu nəyə görə edirəm? İdmana getdim, bir söz qovub-ovuna keçirəm, amma geri gəldim. Üç ki, bu niyə bu challenge elədim? Zala gedirsən də oturulsa hər rə qarşısında yox. Deməli, getdi müəllim dedi ki, jım eləyə bilirsən ki, hə, eləyirəm, necə? 30 dənə vura bilirəm. Gəldim 30 dənəni vurdum. Qolum əsməyə başladı. Ondan qabaqda müəyyən hərəkət etmiş, qolum filan dolmuşdu, amma bu mənim bəhanəm də. Demişəm sən 30 dənə elə. Növbətində dedi ki, okey, 15 dənə eləyəcəksən və belimi 5 kiloqramlıq şey qoydu. Ştanqanın qirasını qoydu 5 kilo. O, Mən bilsəniz əsdidir. Sonra beynim çıq qələdi. Dedi ki, xeyr ola. Mən bunu eləməliyəm. Hı. Bir belə öz bədən gücünə, çiyinlər və qolların arxa hissəsi üçün olan bir rijimdən söhbət gedir. Bir də yer dənişimi gedir. Və mən o gündən bu günə hər gün səhər rijim edirəm. Qaçmaqdan qabaq. Daha sonra indi qaçıramsa qulağımda dinləyirəm. Səhər rutinlərim var. Məsələn, ac qarnıqna protein içəcəmsə bir podkast qoyaram və ya bir video qoyaram. Orda belə bir məsələ var dedir ki, əgər siz bir problemi çözə bilmirsinizsə, əslində çox sadədir. Biz bəzən bu sadə kodları sətrarası oxuya bilmirik də. Bir problemi çözə bilmirsənsə zamana burax. İndi həll edə bilmirsən. Özünəcə düzələrdi, ha? Hə, o sənin problemin olduğu adam Fikrini dəyişir. Zaman faktörünü unutduruq. Ha, ha, zaman <laughs> gedir də. Timeline. I saw. So. Sən fikrini dəyişirsən. Qodu var orada. Verdiyin hansı bir qərar var idisə, qərarından geri çəkilirsən. Qarşındakı adamın bir tərsliyi var idisə, o fikrini dəyişir. Baş fürsət. Hansı fürsət? Bu zamanda sənin bir fürsətində yarandı. Başqa fürsətlərin yüzləri var. Gəl o fürsətlərdən faydalanarsan. <laughs> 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 yəni ə, təbii ki, burada baxır problemdə. Yəni biz problem deyəndə burada biz xəstəlikləri nəzərdə tutmuruq. Yəni burada amma orada da bir səbir var. Yəni sənə heç kimdə sihrli həb yoxdur. Bu həbi udacaqsan və vəssalam sən sağlam olacaqsan da. Sən yenə də bunu bir zamana buraxmalısan. Ağır formada, sakit formada. Çünki o yaponlar hər dəfə fır dedim, yaponlar deyir ki, 7 dəfə nəfəs al görüm həmin qərarı verəcəksən, yoxsa yox. Hmm. Əsəbi başda ağıl olmaz. Mən çox əsəbi idim. Mən bağırsağımla bağlı olan məsələ idi. Florası pozulmuşdu, pis bakteriyalar var. Qışqırdım, dav etirdim, plan elədim. Yekun da əm Bir dəfə məndə bir bir şey yaşandı evdə. Mmm səbin nəticəsində gözüm həqiqətən qaralmışdı Bu boş şeyə səbəbləşmişdim də. Yəni bu filan şey burada niyə dayanmayıb? Mən axı xoşlayıram bu burada dayansın. Elə adamlar var. Mən xoşlayıram stəkan belə dayansın. Sənə üçün nə fərqi var? <laughs> Doğurdan cehnnəmə <laughs> xoşdur. Yox, məsələ onun vəzi idi ki, fərqi nədir də bu sənin üçün? İndi elə şeylər var ki, bu sənin həyat düzəni və aid ola bilmişdir. Məsələn, masanın üstü təmiz olmalıdır. Hə, bu başa düşdük. Amma bir də var, stəkan belə dayansın, bir mənasız bir şeydir və mənim gözüm əsəbdən, o gözüm qaralması var əsəbdən. Obsessiv olmuşam da sən. Hə, qeyri-adekvat idim. Eee, dalaşqan idim və s. Nəysə. Zor oturdum bir dəfə. Yəni bundan sonra ham yatmışdı, gecə saat 3, 4 radələrdi, gecə yatırdım. Yuxum itdik günündə, artıq yuxum yox, çəkim çox. Hı. Yatanda xoruldayiram. Və başladım bir iki dənə məqalə falan oxumağa. Soru başladım. Dünya da nə qədər diyet mövcuddusa, o diyetləri keçinməyə. Və bütün bu şeylərin içərisində, oxuduqlarımın içərisində bir də nə əsas meyar var idi ki? Baş verən hadisəni dəyişə bilirsənsə, əsəbləşmə dəyişə bilmirsənsə, yenə də əsəbləşirsən. Onu dəyişə bilmirsən və o negatifi pozitivə çevirmək məsələsi var ki, yəni olduğun şəraitdə daha doğru nə edə bilərəm? Məsəl üçün bir işdə işləyirsiniz, o iş sizə lezzət eləmir. Bu zülmdür sizə. 1-ci qayda, ya oradan çıxırsız, ya da o işi özünüzə necə əyləncəli edə bilərsiz. Bu işdə necə artım edə bilərsiz? daha çox necə öyrənə bilərsiz ki, daha peşəkar olasınız və maliyyə müstəqilliyinizi təmin edib oradan çıxıb başqa bir iş qura bilərsiz, ona çevirməlisiniz. Digər halda pis işdir. Ə, i̇şlərini söyürlər də. Hə bu işi belə-belə olsun və s. Dostum, bu işi yaxşı etmək üçün sən nə edirsən? Bunların da hamısı 30 yaşa qədər yaşanır. 30, hmm. 30 yaşdan sonra artıq sən müdirklikləşməyə başla. 30 yaşdan sonra müdirklikləşmirsənsə Səncə biz 30 yaşından sonra köməkləməz. <laughs> bir də qərbdə bir şeydir ki, bütün o əsəblər və stresslərin verdiyimiz o qərarların arxasında da belli bir yemək durur. Ha. Məsələn, hmm. axşam lobiyanı çox yimsən deyə dəxlisiz bir də elə pis qərar alırsan ki, <laughs> <laughs> fikirləşirsən, ya mən bunu elədim, amma lobiya yemi sən, sən də qatır. Sam bakteriyalars qərar verir. Yəni biz atam zaten... sən əvəzinə bağırsağın qərar. Bu iş bu verməyib də, bu verir. İkinci beyin ona görə deyirlər bağırsağa. İndi məsələ budur. Ətrafa baxanda bu qədər şey. Hı -hı. Nə bilim yollar səki bələdi. Qışqıra qışqıra gedir. O gün sənə deyirdim də, bir də ata belə bir məclisdə idi. 3 yaşında oğluna dedi ki, "Ey, nə səviyyəsiz səviyyəsiz danışırsan?" İndi yani. <laughs> pis oldu. Səviyyə səviyyəsiz nədir uşağa? Uşaq o elə bir danışma, təzədir. Uşaq məşəddətli səviyyəsiz pis oldu. Bizən gədə mən elə gəldim çox pis oldu. Energetikadan tutdu. Bilə yani, yani. nə nə dedi də? De? Bəs də səviyyəsiz. Hə hmm. 3 yaşındır, özü qəşəng uşaqdır. Səviyyəsiz nə də? <laughs> İndi bütün bu ətrafa baxanda bu geosiyasi regiona baxanda <laughs> İranla Rusiyanın arasında olan bir ölkədə səncə biz uh -huh. Bu şəkillər <laughs> beyinlə alınmış qərarla düzəldilib yoxsa bağırsaqla? <laughs> Mən sənə bir şey deyim. Biz əslində bizim qida verdişlərimizə baxsaq, indi məni dinləyən həkimlər haqq verərlər. Bizim qida verdişlərimiz, bizim ayaq yolu və unitazla olan sıx münasibətlərimizin üzərindədir oraçdırıq. Xoşuz gəlsə də, gəlməsə də budur. Bizim qida verdiklərimiz orayacındır. Bəzən deyirlər ki, məsələn, sağlam qidalanmaq bahalıdır. Sən bu sağlam qidalanmağa qədər nə qədər pulu canının ziyan olmasına xərcləmisən, hesablamısanmı? Aldığın ayaqqabıdan tut, geydiyin köynəkdən tut, və digər şey dilərində simiç 2 dəfə hərəkət düşür. Hmm. Məsələn, deyirlər ki, alırsansan bir dənə köynəy al, amma yaxşı köynəy al. Digər sənə uzun müddət dostluq eləyəcək. Amma sən alacaqsan ucuz bir köynək, bu sənə 100 lirə e? <laughs> hekayəsi, hekayəsi var buna. Alacaqsan uzun köynək. Onu sən onu kim yisəsən. Bəli, keçən həftə <laughs> sifariş elədiyin bütün köynəklərin ölçüsünü 46. Şalvarları 46 yazmışam. 46, mə 46 olmamışam. <laughs> o 5 yaşından sonra o 46 olmalı idi mə, olmamışam. Heç də. Heç də getdi, getdi bir də. Ondan sonra məsələn Bakıda bir şeyə girib, ə dükana girib yaxşı bir köynəyə ala bilərdin və bir şalvar ala bilərdin və ya bəzən insanlar deyirlər ki, ay uxu bu qədər şeyi almaq, gardırobum və s. ara get, ki, tikdirə bilərsən. Parça daha ucuzdur. Yəni parçanı al, gedirsən dərziyə və özünə köynək də Bakıda tikirlər də. Ki da. ona fikir vermək lazımdır. Ya mən 4-5 il qara tişört geyinən, ancaq qara tişört geyinən adam kimi deyim. Mart ayından isə gardırobunu dəyişən biri kimi. Mart ayı sənin üçün əhəmiyyətli aydır bu arada. deyirəm piy olarak demişsin. Piece axı məmuş. Aha. Ə, yaxşı yuyucu toz ola bilərsən. Əla, ağları korlamırsan, rənglilərə heç bir ziyanın dəymir, qiymətin də münasibdir. Həm aldı eləyə bilirsən. Hər şey yaxşı. Rəf yerində yaxşıdır. 1.50-lik qoyublar. Dərhal göz görürsən. Qablaşdırman yaxşı olmasa, sən alacaqlar. Adamın qablaşdırması yaxşı olmalıdır. Bəzən deyirlər, qəşəng qızdır. Amma münasibətləri alınmır. Amma digər bir qız haqqında deyər ki, e, qara qızı idi, nə tər getdi, nə tər özünü şey etdi. Hmm. Qara <laughs> Yəni bizdə insanlar belə tanıtmaq üçün <laughs> qaraları kiçildir deyə bax. Hə də, yəni belə deyirlər də. Yəni mən özüm də ağ deyirəm axı. <laughs> kişmişin qarası var, elə şey. Hə, belə ki, ağ ki, ağ kişmişin hamı hara tökürlər? Qara kişmişi filan yerlər. Irkçi ilə siz nə vaxt natsist oldunuz axı bala? Yəni bizdə bir insanı şey eləmək üçün güya əzizləmək üçün qara deyirlər, amma bəzən onun bir rangını aşağı salırlar. Kimdir o qara adamdır. Adam daha Yəni insan əgər ağ və kökdüsə mən bizdən öncəki nəsillərin hədir. <laughs> bizdən öncəki nəsillərin, öncəki nəsillərin sağlamlıq kriteriyası budur. Mənim valideynim də hətta belə deyir ki, onda ağ və kökdüsə, <laughs> əvvəl <Siləm, mən> yaşasaydıq, <laughs> məsələn sağlamlıqla bağlı köməklik göstərərdi. <laughs> ki necə ağ və kök, kök olmaq lazım. <laughs> ağ və kök məsələn deyirlər ki, anam deyir ki, uşaq arıqlayıb. Halbuki mənim uşaqlarımın çəkisi və boyu və artım tempi onların yaşına görə ideal qızıl ortasındadır. Həkimi də bunu deyir. Kim qızıl ortadır? Tutdura bilmisiniz də bunu? Hı -hı. Ağ və kök olması onun problemsiz olmağı demək deyil, sağlam olması deyil. Biz də indi belə yanaşırlar da. Hə, o bir xanımın o qədər də belə gözəl olmayan ki gözəllik də bir eee şeydi nisbi, nisbi bir məsələdir. Kimin üçün gözəldir də məsələsidir. Ə, o xanımın ailə qurması vəyyə münasibətlər qurması ki, burada ailə qurmaq vacib mütləqiyyət deyil ə ilə qurmuya da bilər insan. Adam özünə deyə bilər ki, mən tək yaşamaq istəyirəm. Qardaşım, kürəyimə həyatımı bağlamaq istəmirəm. Sərbəst münasibətlərdə olmaq istəyirəm. Bu heç də əxlaqsızlıq deyil. Bunu da deyim, birdən şeylə TikTok-da paylaşarsa da. Əxlaqsızlıqı təbliğ edirlər, filan deyirlər. O o heç də əxlaqsızlıq deyil. Yəni insanlar bir-birini tanımalıdılar. Sərbəst münasibətdə ola bilərlər. Yekun da insan hürdür və öz bədəni ilə, öz həyatı ilə qərar verə bilər. Necə edəcəyini, davranacağını özü qərar verə bilər. Biz onların yerinə qərar verə bilmərik və onların işinə qarışa bilmərik. Ki qarışmaqın özü artıq başqa bir əxlaqsızlıqdır. Bəli. Nə? Yəni, real olmayan əxlaqsızdır, real əxlaqsızlıq və belə loop forması, nə fırana. Bəli, bəli, bəli. Bir yeni fırana və bir yerdə səni başa gələcək, heç özün də bir dənə ağrıdan da hiss edəcəksən. Nə idisə, mənim yaşadığım bir şey idi. Bu məqamda bizim eee Dəqiq etməli məqam ondan ibarətdir ki, heç də hər adamın bir yaxşı energetikası olmur. Baxa bilərsiniz ki, adamın hər şeyi yerindədir. Simmetrikdir, boyu buxunu var, ağdır. Bu digər köhnə parametrlərlə götürsək, amma bir də ruslar ona izuminka deyirlər də, enerji. O enerjisi çatmır. Məsələn, qadınlıq enerjisi. Məsəl ki, kişi enerjisi ha daha çox. Hə, hə, streski. Hə, qadın enerjisi çatmır. Yəni ağzını açanda elə bil ki, sən başqa bir dünyaya düşürsən. Ona görə bəzən ə, insanları ümumiyyətlə qınamaq lazım deyil. Kimisə münasibəti alınmırsa həyatda. Biz bilmirik də nəyə görə alınmır. Düzdürmü? Biz onun heç daxili dünyasını bilmirik. Bəlkə Həqiqətən də insan ancaq xarici işlədiyinə görə üpakovka deyə qublaşdırmayır. Amma içi boşdusa biz özümüzün alırmır, nəyə görə bu qərarları verdiyimizi də özümüzün niyə bu halda olduğumuzu da bilmirik. Məsələn, mən Könül xanımın yanına gedəndə müalicə alanda, ki, buna mən söhbət demək istəmirəm. Bu müalicədir. Psixoloji anlamı ilə müalicə alırsan. Böyrəyin də var, ruhun da var və hmm. ruhunu sağaltmalısan. Orda məsələn aidiyyətlə bağlı bir məsələ ki var idi, aid olmaq. Hı. Mənim çox ciddi problemim var idi. Mən xəbərim olmadan verdiyim bütün qərarlar, qurduğum bütün münasibətlər, iş yerindəki əsəbləşmələrim, hı. hamısı gedib dirənirdi o aid olmağa. Mənimdir. Mən və mən məndə ola ola mənim özüm xəbərsiz idim belə bir problemdən. Başsala Hə, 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 danışdıq, danışdıq. Danış, və biz özgəsini özümüzdə bilmədiyimiz şeyləri özgəsində də hələ bir görəndə onun da yerinə bir qərar vermək istəyirik. Ee, mənimdir. Mənimdir bunlar hamısı. Mənsubiyyət ki var. Mənim dediyim kimi olmalıdı. Mənim qanunlarımdır. Qışqırırsan mən iş yerində əvvəl çox əsəbləşan adam idim. İndi bir də padişah olur. Bir ürəyimdən doğrudan da o qışqırma şey gəlir. Bir də bir sakitləşdirirəm. Beşə kimi sayıram. Amma ki bir nəfər deyir ki, ona kimi saymasam, demə, hasta-sa sayıram mən. <gülüyor> <gülüyor> Yo, yetti dəfə. Dərin nəfəs alsan, tam sakitləşirsən. Sakitləşirsən və sonra bu qədər əsəbin bu şəhərdə olmağının artıq adı yoxdur. Səbəb dediyimiz kimi <laughs> qida vərləşlərimiz və ayaq yolu ilə olan münasibətlərimizdir. Biz əsəbi isə deməli bağırsaqlarımızda nəsə düz getmir. Bu gün mənim buramda bir sızanaq varsa, deməli mən nəyisə düz qəbul etməmişəm. Bu gün qol ağrıyırsa, deməli ya məşqi düz etməmişəm, ya da çox məşq etmişəm. Bən bu gün mən yorğunamsa, deməli yaxşı yatmamışam, matrasım pisdir. Biz hamımız deyirik ki, bizim həyat keyfiyyətimiz yuxarı olsun amma həyat keyfiyyətimizin yuxarı olması üçün heç nə etmirik. Pozitiv eşinə atdım atmırıq. Biz deyənirik. Bu qəhvəpisti, bu qəhvəpisti, bu qəhvəbiz. Yaxşı. Yaxşı qəhvə içmək üçün sən nə edirsən? Əgər sən gedib marketdən bir dənə belə toz alıb qarışdırıb içirsənsə, sən heç vaxt yaxşı qəhvə içməyəcəksən. Amma sən United Coffee binsə gedib desən ki, demirəm hər gün gedib bu qəhvəni iç. Zaten sən o gedib ə, aldığın tozu pulla Bu üst üstə qoysan, həftədə bir dəfə yaxşı bir kofe içə bilərsən. Bir dəfə Amerikan onun dadına baxa bilərsən, bir dəfə espresso onun dadına da baxa bilərsən, bir gün latte onun dadına baxa bilərsən, bir dəfə fərqli dəmləmişüllərinə baxa bilərsən. Fərqli dəmləmişüllərinə dəmlə, baxa bilərsən, şərt deyil hər gün içəsən. Kip, Amma tozun içində şey də məsələn var, eee, Qid akademiyasına. Gedə öyrən çay dəmləmək keş akademiyası da olardı. Məsələn çay dəmləmək istəyirəm. 30 il səf dəmləyirik də. Səf dəmləyirik. Amma mən də buna göstərərəm. 100 kofe binsta akademiyaya Perviz belə hər yerdən öyrədir, başa salır, öyrədir. A, o qədər qəşəng bir şeydir ki, evdə sən özün e, kofeni alırsan, üdürsən, dəmləyirsən və o e, öz pişirdiyin yemək dadı gəlir də. İndi tural başqa bir tərəfi də var məsələnin. E, İngilistə buna self-made illərdə özün özü düzəltmisən. Mən indi özüm özümü düzəldirəm. Sən mən nə qədərdirsən də de, mən istəməsəm o düzəlməyəcək. Ki ha, təbii ki. Ə, ətrafımızda bir neçə adam da var da sən ə, hamını davamlı olaraq idmana dəvət edirsən idmana gəl. Kimi gördüm o məni də çağırıram ki, düzəlsin də. Bir də adamın özündə də olmalıdı ki, mən bunu dəyişdirmək istəyirəm. A, bu bu, bu məntiqlidir deyərlər sən bunu. Ə, Buplar bunun özü bir problem deyil. Axı biz bu formada yetişdirilməli idik. Biz əziyyət çəkdik axı. Ümumiyyətlə heç kimdimi ki, rahat olacaq və bütün işlərimiz, bütün addımlarımız əziyyətli olmalıdı. Amma yani, biraz da valideynlər aşılama, aşılamalı. Təbii ki, təbii ki. İndi bəzən nə deyirlər? Deyirlər ki, əşiyim, 30 il bundan qabaq biz belə qidalanırdıq. İndi də belə qidalanırsaq problem olmalı. 30 il bundan qabaq qidaların çərəsində emulgatorlar sayı, emulgator sayı indiki kimi deyildi. Ümumiyyətlə 40 il bundan qabaq indiki xəstəliklərin heç biri 40 il bundan qabaq yox idi. Orada da qatqılar var idi ya, amma o qatqıların sayı o qədər çox deyildi ən yəni, aşağı yuxarı o zaman insanların Hı. fiziki əməy ilə məşğul olmasının sayı indiki ə, insanların fiziki əməy ilə məşğul olmasından qat-qat çox idi. İndi çoxumuz heç fiziki əməy ilə məşğul olmuruq. Ona görə həmişə deyirəm ki, idmana gedin çünki sən əvvəllər məsəl mənim atam ə, şifr kombinatında işləyirdi və orada birinci anbarda işləyib də fəhlə kimi işləyib, sonra mülki müdafiəyə qədər qalxmağa başlayıb də. Nə edirdi? Sement daşıyırdı. Hər gün siment daşır, yəni fiziki hərəkətlə məşğul olur. Mən fiziki əməyillə məşğul olmuşam. Bə, mə xeyr, mən bunu idmanda şey eləməyə istəyirəm də, bərp etməyə istəyirəm. Epigenetikada, məsələn, süd əvvəl ziyan değildi, indi isə ziyan. İndi ziyan. Bəli, o ümumiyyətlə ziyanlıdır. Ə, yəni kimsə əsində deyəndə ki, axı bunu 50 il əvvəl istifadə eliyirdilər, niyə indi faydasızdır? Epigenetika və bədənin Ə, göstərdiyi reaksiyalar 20 ildə bir, 30 ildə bir. Bu təkamülün göstəricisidir. İndi sən ona bakteriya ə, ekosisteminin dəyişməsidir. Bu dəyişir. Hı. Bəli, 20 il əvvəl süd ola bilərdi ki, faydalı idi. İndi deyil. Nə o zaman heç süd məhsulları o qədər bizim menyumuzda çox deyildi. İndi bizim çeşidimiz çoxdur. Siz süd və qatıq məhsulları bölməsindən daxil olursunuz marketdə. Orda qaşar pendiri var, mozzarella var, digər bütün növ süd məhsulları var. Buğovlarmı buğlar? Ayso, əvvəl Sovet dövrünə gəldik. Nə idi? Konkret idi. Bir dənə pendir, tapsan pendiri yeyərdin. Tapsan kərə yağı yeyərdin. Sovet dövründə kərə yağını çox nadir alırdı, özü altdan-altdan satırdılar. Əsasən margarin idi o da sağlam deyil ha. Margarin yağı da sağlam deyil. Sonra tərifləməyə başladılar və s. Dünənərlər yadımda məsələn dedim ki, bir şey almaq istirdim, bişirniyat almaq istirdim. Açdıq içinə baxmağa. Dədim ki, E emulsigator. Hmm. E varsa, dadlandırıcı, emulsigator varsa, o qida alınmamalıdır. Necə işləyir o sistem? Necə? Yəni emulsigator niyə vururlar? Şey, dadlandırma ucuz başa dad gəlir. Hı. Yəni 1 var. Sən ona təbii dadlandırıcı vurursan, misal üçün kiçmiş vurursan, birə bax kiçmişin dadını vurursan. İçdiğiniz meyvə şirəsi meyvənin şirəsi deyil. Ləddir, ha. Lətin şirəsidir. Hətta orada yazır. Yazı portağal konsentranti. <laughs> Ləddi demək istədim özümün içində. <laughs> hə. <Ha, işte, gülüyor> yəni, eee, portağalın konsentratı ki var, Braziliyada istehsal olunur. Orda portağal yoxdur, yəni təbii portağal şirəsi. Bu reklamda aldadır bizi. Ki qanunvericiliyə görə aldata bilməz. Portağal konsentratı yazmısan bura. Burada portağal yoxdur. Hı. Sən deməli idin portağal konsentratı, təbii portağal dadı verən içki. Sadəcə dadlandır. Əgər bir içkinin, bir qidanın, bir şəkərin, bir paketin üzərində E-mulqatlar, E orada rəqəmlər var, kodlar var. Yazılıbsa Bu dadlandırıcılar varsa, onu almamaq lazımdır. Bu artıq sənin həyat keyfiyyət və təsir edən məqamlardan biridir. Mövsümü qidalanacaqsan, qış yeməyini yayda yemis. Məsələn, iyul ayı indi, iyun ayında qarpız yeyənlər var. Qarpızın mövsümü avgustdur. İyun, iyul qarpızın mövsümü deyil. Adi nitratı ölçən AliExpressdə də var. Bəlkə də Bakıda hansısa bir elektronika mağazasında da var. O nitratı ölçənə vurun qarpızın içərisinə. Görün orada nə qədə göstərəcək sizə o zəhər konsentranti. Öz övladınızı niyə zəhərləyirsiz? 40 qəpik deyirsə bahalı de, bahalıdır sağlam qida almaq. Bahalı deyil. Hmm. Sandırmir ki, hər gün qızıl balıq yeyir? Balıq çıxan mövsüm var də çaydan və dənizdə. O mövsüm balığı yeyə bilərsən. Hə. Okyan balıqları daha faydalıdır. Soyuq sularda yaşayan balıqlar faydalıdır. Sən əla Xəzərdəkini yeyib, sonra okyan balığına keçərsən. Yəni balıq yemirik. Hamının kənddə bir tanışı var. Kənd çolpası və kənd toyuğunu aldadanlar da olur, yalandan sarı sar köklü suya sallayarlar ki, güya kənd çolpasıdır və s. Bir də aldığımı sağlam yeməyə sonra zəhərli hala çevirməməsələmiz var axı. Kənd toyuğunu da alır, he, amma zəhərlə bişirir. Zəhərlə bişirir. Məsələn, duru tərəvəzi də zəhərlə eləyir. Duru yağda bişirir. İndi bu biraz kulinariyə gətirək. Meyvə salatı deyilən çox lazımsız bir şey var. Meyvələri doğrayırlar, dadla tamamilə qarışır bir-birinə, üstünə bir qaymaq da vururlar. O doğru deyil, çünki ayrı-ayrı meyvənin ayrı-ayrı bir ha, şeyi vardır, var da. Elə meyvələr və məsəl yan-yana qoymaq olmaz. Elələri də var yan-yana yeyəndə o birin daxilindəki vitaminləri, bilmə, nələri-nələri daha da gücləndirir. Məsələn, avokado, avokadonun hmm. yanında pomidoru yeyəndə tut xanımdan öyrənmişəm. <laughs> Aha, dey. Avokadonun yanına e, pomidor yeyəndə pomidorun içində e, xərçəngin qarşısını alan bir çox maddələr var. Bəli. Avokado onları 120 qat gücləndirir. Və avokado tək bunu pomidora eləmir. Hı -hı. Yanına qoşulduğu bütün səbzlərə bu gücləndiriciyini verir. Və verənə qədər energetik içkilərə bundan qəşəng energetik var. Ayso. Yəni sən avokado yeyən, deməli, sən gedib siqaretə də pul xərcləyirsən, ucuz ə 3-ü birində qəhvələrə də pul xərcləyirsən, ucuz çaya da pul xərcləyirsən, ucuz kolbasa məhsullarına da pul xərcləyirsən. Halbuki hamısının puluna avokado alıb o şeyi ə, götürə bilərsən. Bəli, bilirəm, indi quşəhlərdə yazacaqlar. Elə deyil. Məsələn, qilas deyirlər 5 manatdadır, 6 manatdadır. Niyə görə qilas 5 manatdadır, 6 manatdadır? Bahalı növü. Nə A öküz ürəyi? Öküz ürəyi dedilən Çünki ucuz növ qılası heç kim almır. Ona görə heç kim onu əkmir. On artıq onu əkmirlər. Bu elebelədən 5 manata deyil də öküz ürəyi deyilən. Çünki ucuz əvvəl ucuz olan qılasları valideynlərimiz nə edir? Alarlar ya kompot edirlər ya mütləq bazardan almalıyıq. Bazardan almalıyıq. Sən bazardan alırsan da? Çalışdığım qədər ya bazardan alaram, bilindim, yoluma düşərsə marketdən alacağam da. Hı. Amma bazardan almağımız daha məsədi bir ucuz gələb çıxacaq. Ə, amma bəzən bazarla şeyin qiyməti də şey olur. Keç bizdən marketlərdə o bio hissələri artıq yaradılsa. Məsələn, Avropada sənin gəzirsən, görsən ki, o ki, okay, qoyb almanı, o tərəfdə bilə də bio alma qoyub. Bir az bahadır, amma ən azından şəffafdır deyir ki mən buna dərmanlı almadı, bu dərmansız almadı. Bu dərmansız bir mayasız çörəyi idi. Bu bilmirəm, nədir, nədir, nədir. Bizə də o hissələr olmalıdı. Biz də o hissəni səf başa düşüb lər. Şəkər xəstələri üçün olan hə. rəfə çeviriblər. Şəkərsiz çəgərsiz kəssə. Əslində hamısının içində şəkər var. Hamısının içində şəkər var, dadlandırıcı var. De, Deyem, və ondansa şəkərli olsa idi da, yaxşı idi. Yəni <laughs> sağlam qidalanmaq bir xəstəlik deyil ki, sən onu xəstələr hmm, üçün olan riyada çevirirsən. Mən belə deyirəm ki, mən bunu yemirəm, bunu yemirəm elə. Nəsə xəstəliyiniz var. Deyirəm, yox. Bəni niyə belə işsirsiniz? Həmadilə <laughs> turala <laughs> qoşulmusan fəz olmazsan. Yəni, ə, indi bir başa düşürəm, hamının iqtisadi durumu bərabər deyil ki, bu dünyada heç kimin iqtisadi durumu bərabər olmayacaq. Yenə də Afrikada da acılar olacaq. Dünyanın hansı bir ölkəsində yenə də vətəndaş müharibəsi də olacaq. Yenə də qırğınlar olacaq. İndi bizim coğrafiyamızda bizim şansımıza düşən bəzi məqamlar var. Ki bu neqativ və pozitiv məsələsinə gəlsək, biz olduğumuz şəraitdə yaxşı nə edə bilərik? Yəni biz bu gün sağlam qidalanmadan danışırıqsa, bu şəraitdə Mən minimum sağlam, maksimum hələ şeydə, çünki hər şey xırdatdımlarla başlayır. Hmm. Minimum sağlam necə qidalanıb bilərəm? Üçü birində toz kofelərdən istifadə etməyəcəm. 1-ci qayda. 40 qəpikdə, 50 qəpikdə fərq etməz. Artıq sən burada 50 qəpik və bə şey, bədəni şey elədin də, çünki orada kofe yoxdur axı. O siz birsəs ki, o necə hazırlanır? YouTube-da var video. Ha, yani? ha, ki, hazırlanı bilərsiz <coughs> ki, o əslində kofe deyil. O zərafət var ki, filan yeməyə əvvəlcədən yiyilib. Bu kofelər üçün o zarfa həqiqətən keçər. Bu, bu əvvəlcədən əvvəl içilmiş kofelərdir. Bu əvvəlcədən içilmiş kofelərdir və kofeni özünüzün dəmləməyi daha Hı. məsləhətdir. Bir az baha gəlib çıxacaq sizə, amma yekunda uzun zaman kəsiində düşünərsə, uzun zaman kəsiində isə o sizə sərfəli gəlib çıxacaq. Çünki bir sağlam olacaqsınız. Burada siz kəsə bilərsiniz pulda, amma sabah o pulu həkimə verəcəksiniz. Gedəcəksiz endokrinoloqun yanına. Həkim bəs Bağırsağımda bu problem var. O sadəcə ki, ged analiz ver. Sən gedəcəksən o analizləri gətirəcəksən. Sən bu bağırsağındakı bakteriyalarla oynayacaqlar. Orda əkəcəklər, burada əkəcəklər. Söz edirəm sənə bu dərmanlar lazımdır. Bu dərmanların içərisində antibiotiklər olacaq. Hansı ki, antibiotiklər özü də ziyandır. Hı. Üstəgəl artıq antibiotik işi dünyada məsələn istehsal edən şirkətlər əvvəllər bir 20-yə yaxın şirkət var idisə indi 2-3 şirkət qalıb antibiotik çünki insan bədəni antibiotika ö rə ship bəli və antibiotiklər demək olar ki təsiri bəli, insana antibiotikdən sonra reabilitasiya müddəti də başlayacaq. Səl bədənini təmizləməli sən ondan sonra. Ki, o nəzə də bir bahalı prosedurdur. Ayso, indi ona görə nəyin eləməli lazımdır? Elə sən indidən o pulu həkimə gələcək desən fikirləşsən ha ki mənə indi nə olar? 5 ildən sonra həkimə xərcləyəcəyin pulu indidən xırda-xırda öz sağlamlığına sərmayə eləsən. Səhərlər qaçsan, siqaretdən, spirtli içkidən, enerjetikadan, şəkərli içkilərdən imtina etsən, keyfiyyətsiz çay içməsən, keyfiyyətli kofe içməsə, keyfiyyətsiz kofe içməsən, keyfiyyətsiz çay içməsən, yekunda sən uzun vaadə dediyimiz uzun zaman kəsiində O pulu xərc edə biləcəksən. Bu olacaq sənin üçün bir pozitiv. Hı. Olduğun şəraitdə verəcəyin qərar çox əhəmilidir. Sən necə qərar verirsən həyatında? Yekunda biz sənə onu elə əvvəldən də qərarı verən kimdir? Sənin i̇şte, düşünürsəm bizim bu itlan bağlı hissəmizə çoxlu sayda şərh gəlib. Deməli Baku vebsitdə paylaşıblar. Statistikanı səni göndərmiş, deyilmi? İstirəm o, o. o statistikanı da danışaq. Deməli, səbərlə əsebləşib. İt say, işpasdan ki, it saxlayanlar də öyrə. İ həyatında <laughs> it saxlamayan adamlar əsebləşib. <laughs> Bildiyin, it saxlayanlar əsebləşməyiblər. Deməli, 898 nəfər <laughs> bu paylaşımı yaddaşa verib özündə. Nə qədər müddət əvvəl? Deməli, iyunun 25-i paylaşılıb. İyunun 25-i, bu gün 28-i, 3 gün bundan qabaq. Bir dəqiqə 31 saniyəlik buraxılışdı. Daha dostu hissədir. 898 nəfər bunu yaddaşa verib, 1313 nəfər isə bir-birinə göndərib. Ümummilikdə bu paylaşımı 109884 nəfər görüb. Sual nömrə 1. 898 nəfər bunu niyə yaddaşa verib? Sadə məsələdir. iki o şəhllər varisindən nə fikirləşirsən? Qulaq asmırlar, kontekstdən çıxarışa fikir bildirmək çox problemli bir şeydir. O, o boyda biz hər kontekstdən çıxarışla da yaşayırıq. Hı -hı. Məsələn, ə, Azərbaycanın bu günkü günü ilə bağlı tarixi bilmədən fikir bildirməyin özü kontekstdən çıxarışla Tarışlı, yaşamaqdır. Ə, məncə düşünmürlər nə demək istədiyimizi ya da hansı mesajımızın olduğunu və hər şeyə o qədər neqativ baxmaq, Nietzsche'nin e, bir həftəzdən əvvəl bir sözünü oxuyurdum. Deyir ki, özünü e, pesimist və yalnız göstərərək çox yaxşı düşüncələrə, yaxşı ideyalara gedib çatacağını düşünən insanlar yalnız ya da pesimist deyil, axmaqdır. Yaxşı fikirlər pozitiv ortamlarda olar. Yaxşı fikirlər yaxşı sözlərin nəticəsində gələr. Ətrafında heç bir rifah qurmamış adamlar, nə öz rifahları, nə ailələrinin rifahları, nə aid olduqları cəmiyyətin rifahı ilə bağlı bircə fikiri belə olmayan adamlar, dəyər yaratmayan adamlar, dəyər şey. yaratmayan adamlar durub ə, məsələn orda komment şərhlərə baxırsan, şərhlərdə sənənə, necə yenə sənənə. Nə. İndi təsəvvür eləsən bu adamlara Heç çox yox ha, bir 1000 kilometrün o tərəfində ə, baş verən ə, hadisələr haqqında danışırsam. Məsələn, Avropada uşaq sənin deyil. Gəl indi bu adamlar onu başa salsın. O hələ itlə bağlı sənin fikrinə İtl itlə bağlı fikirdir o deyil ha. İtlə bağlı da fikirdir ki, biz keçən dəfə ə, elə sənlə gəzirdik burada, bir küçə itini gördük. Hı -hı. Çox səliqəli və bahalı geyinmiş bir xanım küçə itini gəzdirirdi. O küçə itləri bizim, sahiblənib. Bəli, bizim estetik estetik olaraq gördüyümüz ittirlər oxşamırlar. Doralar hmm. buralı sallanır və biz belə deyirik. Kənduşağı. Bə kim mənim cins pişi saxlamağımın səbəbi də cins pişi axtarıram deyiləm. Mən uşaqlığımdan bəri İran pişiyini sevirəm. Uşaqlığımdan bəri hmm. belə bir sevgim var. Bu şəkillərin yığırdım məsəl uşaq vaxtı hmm. ki, tapanda da belə ə, həm atası, həm anası fars ya da İran indi hmm. pişi deyə ə, qaçırmadım o fürsətdir. O qadın Nə deyil də sözümüz. O axı sahiblənib. Onun başqa bir bağı var. Çünki heyvanlarla bağ yaratmağın özü bir bacarıqdır. Məsələ başqadır. Məsələ it güləştirənlərdir, itləri dalaşdıranlardır. Süs tür türkçədən bizim dilimizə tərcümə edən, itləri Instagram-a şəkil bəzə çəkdirənlər. Bəzəy it deyilən anlayış var. Bəzəy it axtarırlar. Bir də yazılı axtarış sistemlərində ya da alq it heyvan alqı satqısı gedən yerdə bəzəy it, süs köpəyi türkçədən indi götürüb tərcüməsini eləmişik. Bu boyda, bu boyda ə, Yaponiyadan, Çindən itlər gətirirlər bu canlıdır Hı -hı. amma bunun işi ancaq bəzəy idi. Maşınında oturanda Hı -hı. yan tərəfində olsun və bunun ə, xasiyyətlə, bunun ə, həyat tərzi ilə də çox bağlılı olduğunu düşünmürəm Tural. Məncə bu biraz mənəvi şeydir. Kamil Zeynallının bu boyda bir dənə iti var, bu boydadır. Hı -hı. Amma o itlə Onun kommunikasiyası da çox xoşuma gəlir. Deməli, e, daxil oldum bir şeyə. E, Deməli, orada yazılan kommentlərdən biri odur ki, "Əsən e, dedin, şeydir, Alaska haskisidir. O nədir flanş idi. Bu o, o xizə çəkmək üçün deyil. A, e, sən o mahiyyətə girməyə. La bu xizəy çəkmir. Nə bilim, çarpayı çək çə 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 çəkir. Fə fərqi yoxdur ki, bax itin yeri daha sərin və soyuq ortamdı. Yəni hər heyvanın öz yeri var. Yəni sən Xəzər dənizinə, bizim Xəzər dənizimizdə balin olsun balina olsun deyə balina gətirib buraxa bilməzsən axı. Düzdür? Xəzərdə COVID vaxtıdır. Xəzər dənizi o qədər təmizdir ki, burada delfin peydo var. Delfin var Xəzər dənizdə. Duzlu suyun tuzluğunun yəni hansı soyuq idi görəndiyim delfindim. Nə çəkdiyi dolub. Al ardan gəlir bu. Yəni həvsan ayrı səs stansiyasına üzə düşür, ora təmizliyə də yordu üzə. Yəni belə bir kommunikasiya var delfinlərin arasında. Yəni demim ki, odur ki, bəzən insanlarda işləmir, həqiqətən işləmir. Yəni şəhərləri oxuyursan, sən görsən ki, həqiqətən işləmir. Bel eldi ki, o nə ifadədə qız tutmaq, o nə ifadədə qız tutmaq? Abalam, mahiyyət qalıp kənarda, sən o ifadəyə görə deyirsən və sən belə hətta bir hanım Bir çoxları ümumən real değildilər, şəkilləri də real değildi, adları da real değildi. Biri yazmışdı ki, və o dəyərləri küçə uşaqları. Bax, indi küçə uşaqları veriş aparırlar. Hər <laughs> vaxtım dedim ki, heç olmasa küçə uşaqları belə olsaydı nəyəydi? Bax, itlər satılır 600 manata, 850 manata. Bu xaskilərdir. 600 manata xaski satılır. Deməli bu itler aslan pala, təcili satılır aslan balası 16.000 min manata. Aslan da acı kalıp Allah Allah diyecektir. <laughs> Daha orasını ben <laughs> şeylemirəm ne diyecek. Ama biz niye heyvanlara zulm edirik? Niye zulm edirik ona? O aslan balasına niye zulm O. Paşotuşdum, orada hardasa əlivizə keçib. Ya, braconerlər öldürüblər anasını belə ölçüdə, qalib əldə və onu təcili satırlar və bunu açıq ya bu dark net deyil ha, bu Instagram. Açıq satışn edirlər. Və hərdən Keçən dəfə təzə bazarda indi söküblər. Təzə bazarın içərisində bir heyvan çaxtlan yeri var idi. Bağla, şah, balıq almağa gəldim. <laughs> Deməli, orada baxırdım. Deməli, bir dar qəfəsə heyvanlar soxulur hmm. orada. Adam və dördü dələlər var idi. Adam istəyir də ki, dələlərini çıxartsın. Burax. Yəni bu şəhərdə yaşayası deyər o dələ. Aparması da təzədən Gəncəyə. Gəncədə Burda dələlər var, işarəsi var. Onda ağar kinar ağaclarında dələlər yaşayırlar Gəncədə. Gələ görəsən geriyə, Gəncədə onu buraxsan. Mən başa düşürəm, yenə onu tutacaqlar orada, təzən gətirəcəklər bura. Twitterdə bir də video var idi. Yaquar idi. Yo, ya vəşi bişi idi. Çox balaca bir şüşəli yerdə idi Avropada və dayanmadan belə gedirdi. Bir nəfər paylaşıb ki, bu dindarsansa yaradılıb, dindar değilsənsə bu bu formada təkamüldən keçib indi sən də hər ikisən. Ha, <laughs> ha. Yaradılıb və təkamüldən keçib. keçib ki, qaçasın. Ha. Bunun hüququ var. Bunun qaçmaq, hüququ var. qaçmaq hüququ var. Niyə qəfəsdədi? İndi məsələn şu hərdən şəhərin mərkəzinə gəzəndə meymun görürsən, ya da bu aslan. Meymun Azərbaycan milli heyvanı paltarın e, gədirir. Biz indi bu Bakıda doğulmuşuq, burda böyümüşük. Pisdən yaxşısından havası ilə, insanları ilə o küçədə ha ha, -ha gəzən o, adamları bir tərə hər öyrəşmiş yollara. Bu meymun Afrikadan gəlib. Bu yazığı diye bu. Yə ummiyyətlə mən boşu düşə bilmirəm. Niyə dövlət buna məsələyə qarışmır? Çıxın şəhərin mərkəzinə. Heç olmasa 5-6 dənə meymun var. Bu meymunun paltar geyindirib şəkil çəkdirmək məqsədi nədir? Tutaq ki, bir X adam gəlir, paltar Azərbaycan milli paltarı və fərq eləməz nə paltarı giyinmiş bir meymunla şəkil çəkdirir. Sonra bu şəkli nəyinir? Yəni Əli sənə göstərəcək ki, Əli bax meymunla şəkil çəkdirmişəm və sənin həyatda ən bu uğurum paltar yeymiş meymunla şəkil çəkdirməkdi. Nə də onun mənası. Meymunun yeri ora deyil. Gözləyəcək o artıq öyrədilib elə başqacır meşədə yaşaya bilməsə o key meşədə yaşamasan onun özü üçün yaradılmış təbiət safari or şeyləri var şəraitləri var ki məsələn Dubay Zoor Park-nı tamamilə dəyişiblər orada heyvanlar azad yaşayır insanlar qəfəsinin içərisində olub belə deyəndə insanlar məhdudiyyətdədilər heyvanlar deyil mini zooparklar var e, Bakıda məsələn indi dövlət niyə müdaxilə eləmir dedin ora e, səmağa çağırmışdılar kimi getdi, orada belə bir ad günü keçirdirdilər ki, elə ad günü olmaz olsun. 20 növ heyvan, poni var idi, zebra balası var idi, müxtəlif quşlar var idi. Bap balaca bir yerə qoyublar hamısını, qəfəs-qəfəs ayırıblar, uşaqlar gedir, belə baxır, yemək verirlər ona, bir-birlərinin iyi qarışıb bir-birinə. Təbii ki, real onun yaşamalı olduğu real şərait deyil axı. İndi yazırıq kommentə bu dəqiqə bilirəm yazanlar var. YouTube-da yox. Bizim e həyatımız düzəlmişdə elə bir baxıdaca gəlməyə. Qal, heyvanlar qalib. Qal, qal. qal, qal. Heyvanlar, qal. heyvanlar deyil. Biz insanların həyatını düzəldin, heyvanlar düzələcək. Dostum, bunlar hamısı paraleldir. Birincisi insan yaramamışdansa bax heyvanlar olub. He, biz bura özün deyə. Biz biz Birine sonuncu hə düşünə bilən heyvansan. Heyvan Bəli. Elm olaraq. Elm olaraq biz heyvanı. Məməli itə, he. bunun adı var. Biz məməlik Biz bura sonuncu gələnməliyik. Bizdən qabaq olub hamısı. Biz axırıncı gəlmişik. Öz də o piramidada ən axırda idik. Sadəcə insan olaraq bizim bəxtimiz gətirib ki, ildırım düşüb yanıblar və bizim beyinimizin bir hissəsi eşitdir ki, ala mən bu yanmaqdan necə istifadə edə bilərəm? Hı. Və salam. Sən bu yanmaqdan istifadə edərək piramidanın başına oтура bilməsən ki, abba kral mənə və vahşi formada 93 də kisəli heyvandan gedib İkisini üçün saxlaya bilməsən, Avstraliyaya məhvelim, rəhveləməsən. Hə. Bax, keçən nərdə bir TikTokda bir video var idi. Atı zebra kimi rəngləyiblər, yoxsa uzun qulağı zebra kimi rəngləyiblər. Evet. Və ondan şəkil çəkdirirlər. Ha ha hihi bu nədir? Zebra eliyiblər, falan eliblər. Mən dövlət tərəfindən reaksiya görmədim ki, birincisi o rəng ki var, o heyvanın bədəninə hopur. Axı bu dərimiz əmən bir şeydir. O zəhər bədəninə ötürür bəzi insanların gülüş obyekti olması üçün, onunla şəkil çəkdirmək üçün, özünün 5-10 milyonluq iqtisadi rifahını təmin etmək üçün, hansı ki sən ondan Forbes-a düşmürsən o pulla, indi vəziyyətə çörək qazanır, olmasın o çörəyi. Bir dilsiz, ağrısız heyvanın məsxərə obyektinə çevrilib, şəkil çəkdirilməsi üçün istifadə edilib o çörəyi qazanırsansə və özünə müsəlman deyirsənsə, mən sənə deyə bilərəm ki, sən ə bildinən o mənsub olduğun dindən hansı dinə mənsubsansansa hətta mənsub olduğun təriqətdən belə xəbərin yoxdur çünki bu dinin əsas peyğəmbəri deyib ki Allahın yaratdığı bütün canlılara rəhəm etmək lazımdır. Bu məsələn texniki tərəfi də var. O pulların iqtisadiyyata da faydası yoxdur, yoxdur. ha. Ə biz enerjisi müsbət deməyək, lap elə faydalı pul deyək ya da faydalı işdən qazanılan pul deyək. Pozitiv, neqativ puldur yəni lap. Negativ pullar faydalı olsaydı Meksika çox yaxşı vəziyyətdə olardı. Negativ pul yaxşı olsaydı narkotika gələn ölkələrin, elə Əfqanıstanın vəziyyəti yaxşı olardı. Hı -hı. Bu Afrikağın vəziyyəti Necətliyat yaxşı yapma, olardı ki, bu qədər heyvan-meyvan satırlar ora-bura. Bu pulların iqtisadiyata da faydası yoxdur ki, böyük pul da deyil, yəni zebradan 5 milyon ata hə? nə qazandın? Və rahat axşam rahat oldunmu? Məsələn, faytonlar ki var Bakıda, orada olan atların vəziyyətinə baxırsan, adam ürəyə ağlayır. Fayton Bakıda, ə birincisi fayton Bakının simvolu deyil. Cemaat aftamabilinle gezdiğinde biz sadece avtomobilimiz olmayıp diye biz faytonla gezmişiz. Bu a, avtomobile kadar olan Avrupa'da olan negliyat növüydü. Bakıda da bu negliyat növünden istifade olup at arabası olup fayton. Bu Bakü'nün simvılı evet, değil. De, Sadin glabalemediği bir göstermedi. Ha, ayıp diye. Ay sağ ol. Böyle dedim ben de çikol diye. Ayıp ha, diye. Ayıp diye. Yani bu sadece <laughs> neft bumu zamanı. Avtomobillər ki, hələ təzə-təzə çıxırdı dünyada. O avtomobillər Azərbaycanə hələ gələnə qədər, gələnə qədər varlı təbəqənin istifadə etdiyi nəqliyyat növü idi. Hansı ki, onlardan biri də konka idi. At tərəfindən o çəkilən nədir? konka nədir? Atlar tərəfindən çəkilən kiçik ə, avtobuslar dediyimiz, yəni içəndə ictimai nəqliyyat idi. Bu atlar tərəfindən çəkilirdi. Konka kon at sözündəndir və katatsa Iı, sürmək mənasında. Bəzi avtobuslar amma dəyişilməyib bax. İndi biz <laughs> konka sürürük Bakıda. Bakıda niyə Fayton var ki? Nədir Fayton? Bir dəfə Böyük Adaya getdik biz, orada adanın üzərinə qalxmaq üçün atdan istifadə olunurdu. Mən yol boyu gördüm o necə istifadə, e, e, at necə davranır. İndi tam dəyişiblər indi. Ha. Bu yaxınlarda yeni. Yana... Hə. Mən <laughs> Dedim ki, ikinci əfə gedəndə artıq dedim ki, biz bundan istifadə etmərik. Ya qalxaq, qalxmaq istəsə sizə qalxaq, amma ayaqla qalxaq. İndi tamamilə elektrik maşınlardır. Hə? Ya da ki, bilmirəm. E, ya da ki, getməyək. Çünki mən o gördüm, o atılan necə davranır. Bu şüşəsim ki, at orada bədbəxtdir. Onda mənə çıxıq elədi ki, Bakıda niyə fayton var? Hara qalxırıq? Hara gedirik? O faytonlar çaq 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 çaq. He he he. Biz faytonla gedirik. Hə, və Nədir bunun mənası? Yəni bu tarixi deyil, bu tarix deyil. Bunun uzağı 100 il bundan öncə olan, 110 il, 120 il bundan öncə olan bir tarixçəsi var, tarixçəsi var. Böyük bir elmi inqilabdır dedik. 100 illə insanın atla hərəkət etməsinin bir transformasiyalarından biri idi ki, avtomobil gələndən sonra fayton yoxa çıxır, avtobus, tramvay, trolleybus gələndən sonra konka yoxa çıxır. Niyə var ota şey Python? O atların okey var. O atların vəziyyəti nədir? Niyə atlara elə baxılır? Niyə onlar pintidilər? Niyə görə onlar istismara oldular? Mən belə heyvan mən, mən heyvan saxlamıram. Mən niyə görə heyvan saxlamıram? Çünki mən onun məsuliyyətini daşıyacağımı hazır deyiləm. Nə vaxt hazır olaram? O vaxt saxlayaram və o saxlayanda da öz məsül özüm almışamsa, mən belə bir kaprizim varsa ki, heyvan saxlamaq, onun məsuliyyəti mən daşımamalıyam. Mən heç vaxt zəng edib yolaşma edmirəm və oğluma demərəm, bir də ayı gəzdir də. Qoruşsan olmamısan bu it. Sənə məsuliyyətindir. Gəzdirmək lazımdursa, gəzdirməliyəm. Amma mən o məsuliyyəti götürə bilmirəm. Bu həm sən heyvan saxlamaq indi biraz belə deyək də, oxşarlığı bəlkə də biraz şey gələcək. Amma sanki bir övladlığa uşaq götürsən. O da o da bir hələdir. Biri-bir bir, xarakteri var, bir xasiyyəti var. Sən ona göstərməyənsən ki, sən qəbilə başçısısan, yeməy vermisən, həkiminə aparlasan. Bəs bütün onun şeyləri və sabahlarda o başını qoyub güləndə bu sənə psixoloji təsir göstərəcək də, düzdür? Bəli. Bir də biz həm də dərk etməliyik də ki, biz bir-birimizə çox fərqli formada, karma formasında, iqtisadi formada, enerji formasında biz bir-birimizə bağlıyıq ata pis davranacaqsan, uşağın görəcək ata pisvrandığını, yaşdananda sənə qarşı kobud olacaq. Keçib oturacaqsan restoranda, sənə xidmət göstərən cavana hə, oradan falan şey gətirdiyə qışqıracaqsansa, hmm. bax onun oğlu həkim olanda sənin nəvənlə kobud danışacaq xəstəxanada. Çünki o evə gedəcək sənin neqativini ona, tökəcəyə hmm. öz oğluna tökəcək o neqativi və nə qədər xaricə gedəcəksən yaxşı şey görmək üçün. Burda yaratdı. Qaracısan sən? Hı. Biz qaraçı deyilik. Köçəri olmaqla qaraç olmaq arasındır. İndi Hı. qaraçı Türk... da bir millətdir. Amma onun onların... Türklə bağlı, türkülüklə bağlılığı. Mən qaraçı hədəf, yəni öz bayrağının altında toplaşmadan o e... onların həyat tərzi, əyyəlliklər boyu bu cürə davam edəcək. Yəni bu, bu bu nəsillər boyu belə gedəcəklər onlar. Heç bir vətəndaşlıqlar falan. Bir az hə, bu biraz fərqlidir də. Biz elə deyilik axı. Ətrafımızda öz yaşadığımız iqtisadiyyatda öz aid olduğumuz ekosistemdə rifah yaratmaq, dəyər yaratmaq. Dayana-dayanı biz niyə başqa bir şey eləyirik? Niyə kobudluq eləyirik ki? Məsələn, o çıx məsələsindən danışırıq. Məndə nə çıx olmuşdu? Dəyər yaratmaq çıxı. Bu mənə nə dəyər verir? Gördüyüm iş nə dəyər verir? Və həyatımda nə yaşayıramsa Mən onu qəbul edirəm. Sözsüz etiraz etmədən. Deməli mən hardasa nəyisə səhv etmişəm ki, qarşıma gəlir. Qarşıma bu çıxıb. Deməli mən hardasa yaxşı bir şey etmişəm ki, mənə mükafatı verilib. Vəssalam. Bunun mükafatını çayın at verib, ilahi qüvvələr verib, üm bir enerji verib, günəş verib, hətta planetin retrogradı verib mübahisə eləmirik bu mövzuda. Yəni hər kəs öz inancında sərbəstdir. Heç kim heç kimin inancına qarışmır. Amma mənlə yaşayıramsa bu mənim karmamdı. Mən buna inanıram. Bu gün mənim işim alınmırsa, deməli mən hardasa kiməsə mane olmuşam ki, indi mənə mane olurlar. Bu gün mənə hardansə bir kömək gəlibsə, deməli etdiyim, mən nə vaxtsa etdim indi yadımdə olmamdı bir köməklik və ham qabağıma çıxır. Asanlaşır. Ona görə insana bəzədilər, deyək ki. Mən nə etmişəm ki, mənim bu başıma gəlir? Bəzən ittiham çönür xarici faktorlara da. Özündə günah görmürük ki, mən müqəddəsəm. Mən hamıya yaxşılıq eləyirəm. Mən çox yaxşı insanam. Mən heç kimə badalaq gəlməmişəm. Bəs mən niyə bunu yaşayıram? Kaseti vırradırıq başa. Bəlkə ola bilər ki, sən kiminsə badalaq gəlməmisən, amma kiminsə bəlkə qiymətini eləmisən. Bəlkə sənin yanında kiminsə qeybətini ediblər, amma sən onu susdurmamısan. Ki mənim yanında qeybət eləmə. 3. Bəlkə həmin adam badalaq fiziki olaraq badalaq verməmsən, amma ə, kömək edə bilərdin etməmısan. Şansın olub kömək etməyə. Amma etməmısan. O bəlkələrin içərisində dedi ki, həyat bizə hansı kodları verir? Və simitin ikinci adıma düşdü, ya, sən bunları dedi. De 7 e e şey Yəstə həyat. Yəstə həyat. həyat. Çünki hər bir şey bir-birinə bağlıdır. bağlıdır. Zəncirvari və siz bu enerjinin içərisindən çıxa bilməzsiniz. Siz ayrı kosmos, ayrı qalaktika, ayrı planet yeah, deyilsiniz kimi Harvardı bitirib gəbələ bilərsən. Bəli. Ona görə bunların hamısı bir-birinə bağlı olduğuna görə mən nə etdim ki, mənim başıma bu gəldi? Etmisən? Sadəcə yadında deyil. Çünki insan həmişə yaxşı şeyləri çalışar ki, özündə olan yaxşı şeyləri yaddında saxlasın, özündə olan pis şeyləri unutdur. Amma tutaq ki, mən əlimin pis şeylərini yaddımda saxlayıram, əlimin yaxşı əllərini yaddıma saxlamıram. Həmişə elədir. Sən nə qədər yüzlərlə yaxşı iş görərsən, sənin yaxşı şeylərin haqqında heç vaxt yaddarına qalmaz. Sən deyirsən, sor, "Sosial soruşsan ki, heç yaxşı işim olmayıb." Belə yox, xarici nə deyir ki, "Oğlu be, dedim bir də de mənim yaxşı işim. İndi yadıma gəlmir. Amma sən falan yerdə pisənəmizsən." Həllə də sən pisi yadda saxladın, yaxşıyı yadda saxlamadın? Yəni insan öz özünə yalan danışa bilər, özünə o yalanına inana bilər, xatirə yarada bilər. Və beyin. o yalanından xatirə yarada bilər. Sonda deyir ki, bu mənim başıma gəldi. Niyə gəldi? O kofe söhbətinin əvəlinə gəlsə. Bu kofe üstümüzə dağılanda. Biz hansı faktorları unuduruq? Yaxşı tutmuruq, qapağını yaxşı bağlamırıq, isti olduğunu unudub yala, bura qoyuruq əlimizin altında dəyə biləcəyi qoyuruq. Ona fikir vermirik. Dağlandı o kofe niyə dağıldı? Çünki o kofenin dağılması üçün müxtəlif nöqtələr var idi axı. Sən onların heç birinə fikir vermədin. Məsələn adam deyir ki, dinləyici zəng edir ki, maşın qopusunu açdım, maşın gürdük, belə nah də. Günah məndədir. Yo. <gülüyor> <gülüyor> Yo. <gülüyor> o yan mənə yaxın gedir. Yaxşı sən niyə el açırsan? Qapını açır bir az ramanın premyeraya qapısı açılır. Bizim Aqil müəllim həmişə nə deyirdi? Açanda birinci qapını aç, bal bal aç. Arxada görsün ki, qapa açıldı. Deməli ordan adam çıxa bilər. O biri də fikirləşməlidir. Qapı açıldısa, deməli adam çıxa bilər. Sonra güzgüdən bax. Boş olanda öz bədəninin ölçüsü qədər aç. Təhlükəsizlik qaydasına bax. Bədənin nə çıxa o biləcəyin ya, qədər, qədər açılmalıdır axı. Dadank. Sonra içəridə oturan adam, belə oturan adam, ayaqlarını aralayacaq. Hə, o maşın alanda da daxil maşı arxada oturub sürürlər maşını. <laughs> o qədər arxaya. Ə problemin indi biz danışırıq biraz neqativdən də danışırıq, amma bunu bir pozitivə çevirmək nədir? Pozitivə çevirmək söhbətkadır. Biz deyirik ki, hardasa bir daxıldı düşsün. Bizi izləyən adamlar, hərisi bir nəfərə bunu çatdıranda bu çox böyük bir auditoriyaya gedib çatmış olur. Bəli, TikTok-da paylaşanda Ə, çoxlu sayda neqativ mesajlar alırıq. Orda da siz vidin verilişə tam qulaq asın, sonra danışın. Söhbətgahın elədiyinə, bizim tərəfimizi tutan şəxslər var ki, hər birinə təşəkkür edirik. Bizi təbliğ etdiklərinə görə və bizim tərəfimizi tutduqlarına görə. Amma bəzən o qədər də effort xərcləməyə, o qədər enerji xərcləməyə də lüzum görmür. Yəni xərcləməyin. Mən və, mən ə, o şeylərə reaksiya vermirəm. Hmm. Təhqir edənlər var. Ə təhqir edənlərin də əslində bir cavabı var. Ə, sosial mediada təhqir etməyə görə inzibati həbsdən tutun, məcburi işlərə qədər və yüksək miqdarda cəriməyə qədər, cinayət məcəlləsində belə cinayət işi açılana qədər maddələr var. Və biz əli ilə bərabər istəsək hər birimizin profili var. Onla bağlı şikayət göndərə bilərik və siz artıq dərdinizi polisa anladarsınız. Özünə sus. <laughs> Bir də elə şikayət. Çünki <laughs> çünki sən nə danışırsansansa özünsən. Bununla bağlı mən bu gün <laughs> post paylaşdım Instagramda. Nə yeyirsənsə özünsə, nə danışırsansansa özünsə, nə fikirləşirsənsə özünsə. Əgər sən gözəl cümlələr qurursansansa, gözəl insansansa əgəsən axmaq axmaq cümlələr qurursansə axmağın böyüyüsə üz nahiyəsi bu başda iki qulaq deşi, iki göz deşi, bir də ağız boşluğu var. Bulara yiyə duranda. Yəni necə də gözəldir. 5-5 dənə boşluğa yiyə dura bilməyən adamlar dru ilə təhqir yazanda ki, o qulaq boşluğuna Yazıqdır, yaxşı musiqi, yaxşı söz Mə çox fikirlər doludur. Bu iki gözə yaxşı mənzərəyə bax, yuxarı bax, bir buludlara bax, yaxşı kinoya bax, yaxşı sənətli filmlərə yaxşı bax, yaxşı kofe iç, yaxşı çay iç. Ha. Həyat keyfiyyətini artıracaq bir iş gör də. O ki, bəyənmə bilərsən məni. Yəni mən şey deyirəm ki, bütün dərtdərin dərmanı və resepti əlində olan adam deyirəm və ya ə, Əli və mən həyatımızı belə ancaq belə ideal şəraitdə yaşayan insanlar deyilsik. Səfərlərimiz var, yüzlərlənin minlərlə gün ərzində səhv edə bilərik, yanlış edə bilərik və s. Kimin üçün isə səhvdir, kimin üçün isə düzdür. Səhv və yanlış mütləq anlayış deyil. Səhv deyilən bir şey yoxdur, təcrübə deyilən bir şey var. Var belə bir şeylərimiz. Səhv təcrübə yax yaxşı olmayan təcrübələrimiz var. Biz ideal insanlar deyilik. Amma ən azından o bölüşməyin özü müsbət bir şeydir. Amma nə fikirləşirsənsə, yəni sən mənim haqqımda nə fikirləşirsənsə, Bir ki o fikirlər sənin, sənə aid olan bir şeydir. Əgər sən hesab edirsənsə ki, mən dinsizəm, əmin ol ki, sən dinsizsən. Sən dindar deyilsən. Sən dini darsan. Çünki mənim fikrimlə sənin fikrin üst-üstə düşməyə bilər. Mən sənə onlarla tarixdən fakt gətirə bilərəm. Sən onu mənə izah edə bilməyəcəksən. Dini cəhtdən sən onu mənə izah edə bilməyəcəksən və sənin qəlbinə şübhə düşəcək. Çox təəssüf görəkdə bir çox monopoliya məsələsi ləğv olunmur. Hə. Bu siz deyil də iqtisadiyatımızda belə bir problem var idi və indi demək olar ki, yoxdur. Hə. Amma Allah və din monopoliyası Azərbaycanın bayrağının monopoliyası, yəni bu monopoliyalar bitmir. Hə, əcəblə danışa bilərəm bu mövzuda. Başlama, başqa heçim danışmırsan. Allah mənim, mənim Allahımdır. Hı. Bu monopoliyası məndədir. İslam mənimdir. Dinlər tarixi mənimdir. Azərbaycan tarixi mənimdir. Azərbaycan ziyalıları mənimdir. Məsələn, niyə deyirsən? Məsələn, ə, Ayazın bu belə olub ə, ikinci epizodla bağlı küçədə məni dayandırdılar və dedilər ki, Siz niyə Rəsulzadə haqqında elə didiz? Deyirəm nə dedi ki? Rəsulzadə Gürcüstanda olubdu, o imşiyə gol çəkməyib. Siz bilmə, nələri göstərmək. Deyirəm orada səf bir şey var ki, olmayıb də. Olmayıb də. Çünki Batum şey gedirdi. Şü var imişdi orada. Glas da. Bu glas gör nə deyir, ümiyyəti. Başa dedir. düşmədin, təzədən ver də. Bu canlı yayım deyir ki, təzə dala fırlatma. 05-də glas. Hə də. Görsə görübi 1.5 ilə qulağaz. Gör nə deyir Ayaz müəllim. <laughs> yəni sən dinləmək mədəniyyəti yoxdur. Bəli. Dinləmirlər. Bax, o 1 dəqiqə 23 saniyə qulaq asıblar itlə bağlı. Bə, hər bir də nə hökm kəsib üstümüzdə. Hər bir də şe deyib, qıs tutmaq nədir, bu nömrə nə belədir. Olub 1 dəqiqə Tiyanı görüş. Qulaq as da, paşa düşməmisənsə, paşa düşməmisənsə. Bir də qulağaz. Yenə də qulağa gəlir. Ki söz birləşmələri mən e, Yəni ondan aydın oğuluşaq, aidini... oğuluşaq sahibi olmaq, tərbiyəli sözdür. Qız tutmaq tərbiyəsiz sözdür. Oğuluşaq sahibi olmaq qədər tərbiyəsiz söz var. Qız uşaq deyil, oğul uşaqdır. Hmm. Qız istəmək necə bərbad bir ifadədir. Hə. Qızı çünki verdilər. O, çünki, çünki o sevmək olmazsa, onu istəmək lazımdır. Onu istəmək lazımdır və onu verməsən. Bəli. Yəni falan kəs ölərd, şey nə bilim Bilge çölsə deyicilər Bilgec rəhmətə getdi. Əlbəbette bilmir rəhmətə gedir yoxsa ölür. <laughs> bu qədər sözü söz birləşməsi istifadə eləmək danışıq vlogunda 1 hmm. dollara baş salmalısan nə qardaş. Bu YouTube-dur, bu Spotify-dır. Vur da danışıq dili değil. Burada şeyden istifade olunur, obraza hmm. girilir. Burada hmm. Azerbaycan dilinde bir şey var. Orada sen bu ifadeni işleden de orada sen hemin adamların tabirince demeli sen ki aydın olsun. Başa düşmedin ha? Yaş. Bak Zö, ne ne Zövhes, zöv ne? <laughs> neydi o Arap dilinde? Zövce. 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 Ha zövce. Ha, hə, yəni ə, mən çox mütəəssir oluram ki ə, çox sadə şeyləri başa düşməyən insanların sayı çoxdur. Çox sadə elementar məsələlərə başa düşmür. Mən başa həm də onda şey edirəm ki, sən ona başa salmağa çalışanda ki, bax sənin başa düşməməyin birinci səbəbi sənin qidandır, o əlaqəni tutmur o əlaqəni tutmur ki əslində onun başa düş, beyninin işləməməsinin səbəbi qidalanmasıdır. Sənin beyinə oksigen getmir, işləmir, o kortekslər çalışa bilmir, amigdala çalışa bilmir. İstanbuldan aldığım o bağırsaqla bağlı kitab. Hmm. Bağırsağın ki sənin əhval-ruhiyyəndən tutmuş hər şeyə qədər təsir qərarlar. edir, qərarlar odur. Yəni biz nə deməyimizdən asılı olmayaraq gərək biz sən ə belə adamlar var ki, məsələn bizim indi patronlarımız var, bizim daim izləyicilərimiz var. 18000 olmuş o artıq. 20000-ə 20 bir şey qalmayıb. Onlar üçün çıkolub artıq. Gedilər xoyullar necə ölməməli kitabı var, Test Press-in. Alıblar, paylaşıblar. Hələ də o kitab ən çox satılan bestselerlərinin sırasındadır. 2 ay bundan qabaq eləmiş. Şey o kitab. Doğru, o kitabı. Ayso. Çoxmuş be. 2 ay bundan qabaq icmalı olmuş 10 mindən çox izlə, izlənmə olan kitabıdır. Hələ də bestsellerlərin ən çox 2 ayda ən çox satılan kitablardan biridir. Bədii adə. arasına... Bədi ədəbiyyatın arasına. Bədii ədəbiyyatın, hətta kriminal ədəbiyyatın içərisindən girib bu kitab. Niyə görə? Çünki o çıxıq olub ki, a, birbaşa bəli əlaqə var. Hmm. D vitamini C. İndi mən biraz şey, ya, indi biraz bu gün ə kişi sağlamlığından və ümumi qidalanmadan falan danışırıqsa, məsələn, eee erektil disfunksiyaya yaşayan yaxşı 25-35 arası olan şəxslər Azərbaycan da çoxalıb. Adamlar 25 yaşında impotent olmağa başlayır ki əvvəl bu məsələ yox idi. Bu səbəbi nədir? Yəni sərbəst testosteronlar və testosteronlar, cinsə hormonların zəifləməsi ən birincisi qidalanmadır. Şəkər, şəkərli qidalar, tortlar, pirojnallar, enerjetik içkilər, siqaret, spirtli içkilər, spirtli içki ilə şeyin hibridi, enerjetik keçiklərinin hibridi, a, düzensiz həyat tərzi, siqaret xüsusən. a, ürək elektrik disfunksiyası əsasən yaranır 60-dan yuxarıdır. Əsasən 40 il cavanlaşıb bu xəstəlik Məntis testosteron təbii səviyyədə azalmağa başlayır. Ən pikiyi 20-lərdə olan pikdir də bu testosteron sonra yavaş-yavaş azalır. Ona görə sən güc hərəkətləri eləməsan ki, o bədən başa düşsün ki, sənə bu lazımdır, təzədən başlasın. İfraz eləm, təbii yolla ifraz eləməyə. Əgər sən testosteron boosterlər falanlar içəcəksənsə, bədən görəcək ki, sən öz və testosteronu kənardan alırsan, onu ifraz etməyəcək. Və sən boosterı saxlasan, testosteron ifraz edilməyəcək. Çünki deyəcək ki, qarağdan alırsan da, qaqaş. Xeyirə ola məni işlədirsə. Hmm. Bəcə də gen həkimlə nutriyoloq deyil ki, sənin qida ilə bağlı desin. O istər istəməsən sənə, sənə yenə dərmanlar verəcək. Aa, Çünki istə... onun gördüyü aspekt odur. Deməli, ə, indi biz bu ə, məsələni məncə danışaq daha açılıb bu söhbət. Um bir çox belə də uroloq var bizim ə, Instagram-da yazırlar, diləyək ki, bu mövzuya toxunun ə məncə biz bu mövzunu bir də həkimlə ya Vasif müəllimin özü ilə ya başqa bir uroloqla seksopatoloqla müzakirə etməliyik. 2 böyük problem var Azərbaycan da hazırda. 1 kişilərin erektil disfunksiyası var. Adamlar süyni gücləndiricilər və qatqların üzərinə oturublar ki, özünü sübut etsin deyə. Ona görə belə bucür hamıya qışqıran, hamıya çağıran, kiminsə adına batışına söz atan adamlar artıb. Çünki ora işləməyəndə burada işləmir və özünü sübut etmək üçün bunu etməyə başlayır. Özünü o, özünü sübutdur. Yekun da onun heç bir şeyi də alınmır da. Çünki dərmandan aslı qalır və ya kimyavi preparatlardan aslı qalır və yekunda heç onlar da ona kömək etmirlər. Yekunda bu adamlar ikinci isə Şəkər xəstəliyi Azərbaycanda cəvanlaşıb. Ən sürətlə yayılan bir xəstəlikdir şəkər xəstəliyi. İnsulinin birinci dərəcəsi, ikinci dərəcəliyi ilə, insulin rezidentliyi ilə şey var şəkər xəstəliyinin yaranması. Bu da şəkər nədir? Sənin insulinin yuxarı səviyyədə qalarsa, ona heç vaxt salmırsan. Çünki sənin qida ilə bağlı olan bir məsələdir. Mən şəkər yemirəm ki. Tort yeyirsən? Hə, şəkərdir. Unlu məhsulları çox qəbul edirsən? şəkar. Duyursan? Duyursan? Glikemik indeks. Axşam viski içirsən, pivə içirsən, e. spirtli içki yeyirsən, qızardılmış. Hamsi insulindir, hamsi yuxarı hmm. qalır. İnsulinin yuxarı səviyyədə. Məsələn biz indi axşam çəkirik bunu. Mənim sonuncu qidam saat 4.5-ə işdəmiş qəbul eləmişəm. Məşqdən sonrakı qidamdı vəsalam son bundan sonra qidam yoxdur. Mən. Çünki insulinim qalxacaq, sonra axşam da böyümə hormonu var. İnsulinlə böyümə hormonu bir-birinə antiqonistdir antagonist olduğuna görə böyümə hormonu ifraz olunması üçün əzələlərin böyüməsi üçün metabolizm getməsi üçün insulinin aşağı olması lazımdır. Əgər sən axşam yeyirsənsə insulin yuxarı, böyümə hormonu gəlmir. Hı. Ona görə sən 11-də yatmalısan. 11-də yuxuya getməyərsən ki, saat 1-ə qədər bu ifraz olunacaq ki, sən bərpa recovery dediyimiz o bərpa olunacaq. Bu şəkər xəstəliyi ilə cavanlaşması, həmçinin erektil disfunksiyaların olması, impotensiya Daha bir səbəbi isə bu artıq dünyada bir problemdir. Dünyada kişilərdə testosteron səviyyəsi 30 il, 40 il bundan qabaqdakından artıq daha aşağı səviyyədədir. Parnafer pornografik məlumatların və şeylərin bir barmaq qədər, bir barmaq ucu qədər el çatan olmasıdır. Yekun da bir adam ə, cinsi rahatlığını və şeyni məmumovun ofisi qarşı tərəfə görmədən başqa bir formada görür. Orda təbii ki, qadının alçıltması var. Yəni kişi alçıltması demək olar ki, pornografiyada rast gəlmir. Qadının alçıltması var və onda bir psixoloji pozğunluq baş verir. Qadınlara qarşı bu cür davranmaq olar deyə bir fantaziyası var. Bundan həzz almaq olar deyə. Düşünür. Bundan həzz almaq olar düşünür və bu qadına həzz verir deyə düşünür. Və yekunda Bir qadınla, bir xanımla münasibət qura bilmir, yekunda yenə də pornografiyaya gedir və pornografiya xəstədir. Porno asıllı xəstəlikdir. Yəni pornoya baxmasa, cinsi aktivliyi olmur. Bu da yenidən erektil disfunksiyaya gətirib çıxarır. Pornografiya təkcə porno filmlərə baxmaq deyil, Instagramda bəzi insanlarla yazışmaqdır, onların fotolarının içərinə girib bu fotoların içərisində yatmaqdır. Bu cür searchlər və axtarışlar verməkdir. Ona görə mən daim deyirəm ki, idman edəyin. Bir enerji çıxsın, testosteronunuz artsın. Təbii qidalarla qidalanın. Emulyqator olmayan, bax ona görə deyədim ki, emulyqator olmasın. Emulyqatorlar birinci kişinin reproduktiv ə, gücünə təsir göstərir. Məndə indi ə, ən böyük belə təsiri həm də bütün vərdişlərimi yəməy daxil olmaqla, yəməyi son 3 gündür başlamışam yazmağa. Bütün vərdişləri yazmağımdır. Səf eləyirəm, eləyirəm. Yuxunu tənzimləməyə çalışıram. Hə, amma öyrənirsən də? Amma ölçdükcə ölçdükcə o trackerlar. Sən həm də yatdığın saatı görürsən məsələn. Mən əv, əvvələn bir şey deyirəm ki, 9 saat yə, 9 saat sən yataqda olmusan. Hmm. Sən amma yatmusan 6 saat. Hələ bunun da içinə girəndə yumşaq yuxu, dərin yuxu, yuxu. REM yuxusu, bir bunun da detallarına girmək. İkinci şey necəfə fırramısan? Bəli. Qəbul estin qida məsələsi də var və yazmaq. Bir yaz gör ümumiyyətlə nə yedin. Hı. Hmm. Yaz da gününü necə keçib. Onun içinə bir qidaları da yaz. Yaz. Am portret olacaq da qabağında. M data ilə işləməyi sevmirik. Sən pulu hara xərclədiyini yazsan, sən biləcəksən pulun hara gedir. Adamlar o, hə bilmirəm pulum hara getdi. Yazırsan, yox. Ona görə bilə bilirsən, hara getdi. Son qəpiyinə qədər yazsan, sən biləcəcəksən pulun hara gedir. Bəli. Yazma yazmaqla heç kimin arası yoxdur. Data ilə işləməyə yoxdur. Bu dövlət səviyyəsində də belədir ha. Dövlət orqanı var, data ilə işləyə bilmir daxilən işləmir. Çünki data ilə işləsə müəyyən məsələlər rahatlıqla, hətta yol hərəkəti daxil, rahatlıqla həll edilə biləcək bir məsələdir. Müəyyən sahələr var ki, artıq orada CRM-də qoşublar. Məsələn, datalla ilə işləyirlər. Cəmiət hardan gəlir, necə gedir, o harda şeyləri var. Yəni bu alətlərdən istifadə eləmək lazımdır da. Məsələn, yatmazdan 1 saat öncə televizor, planshet, mobil telefon olmamalıdır. Mavi işıq ziyanlıdır. Hə. Uh -huh əta işığı bir az daha yumşaldıb bütün işıqlar yanmamalıdır. Beyni yuxu rejiminə keçirmək keçir lazımdır. lazımdır. Mən onun üçün ağıllı lampalardan istifadə edirəm. App-ə qoşmuşam artıq saatını tətbiqi var. Məsələn 8-9-da başlayır söndürməyə, amma son bir həftədir yuxumu nisbətən artıran nə olur meditasiya. Hıh. -hı. Nəfəs kitabından sonra nəfəsin Bildimə dönətdiyimiz o vərdişin əslində bütün həyatımıza istiqamət verdiyini biraz belə başa düşürəm və əvvəldən axıra qədər ə, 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 doğulandan ölrənə qədər nəfəs alırıq, amma düzgün nəfəs düzgün ala bilmirik. Nəfəs almırıq. Mən də öyrənməliyəm hmm. niyə bu içəridə balacalaşır, niyə ümumiyyətlə ağızdan yox burundan nəfəs alma, niyə xorulduyuruq. Hmm. Çox ciddi problemdir bu. Və məsəssə çox bədənimə o enerji məsələsin dəyişir. Ürək döyüntüsü salmışsan aşağı, nə qədədir? Salmışam. Ürək döyüntü metastasiyada aşağı olur. 55-60 arasında gedir. Ümumi ilə nə qədədir hal-hazırda? Ümumi ilə belə xəritəni göstərəm. Yəni açsaq, yəni məndə məndə 61-dir. Ortalamə? 61, 61 bəli, 60. Məndə ortalama 80-dir. Ha, yox. Məndə ortalama 61-dir. Ən idealı məndə ə 61-64 arasıdır. Mənim maksimalım deyək ki, sakit rejimdə 64-dür və hətta proqram özü deyir ki, ə, sənin yaşıl yerin 71-dir. Mən heç bir 71-ə çatmıram. Ha. Mən başlayanda indi 1, 2 həftədir, 3 həftədir artıq bu dəqiq ölçürəm. 88-lə -də başlamışam. Mən indi ortalamanı 80 mm -hmm. deyirəm. Şkalanı görsən, mm -hmm tüşə düşə artıq salmışam 78-ə. Yəni bilsən də ürək asta döyünməlidir ki, sən çox yaşayasan. Bəli. Yəni mexanika kimi fikirləşə bilər. Bu bir 10 mində bu qapaq 10 dəfə açıla bilər. Mən bunu tez-tez açsam bu xarab olacaq. Bu Bəli. da bir mexaniki bir şeydir var ki, var dişpağa, bir var döş. Yəni ətdən robot hazırlanmır. Biz də bir robotuq da, biz də bir maşınıq. Kiminsə hə eksperimenti. Düyünü, zəkanı ə e, kəşf eləyən adamın şeyidir ki, insan robotdur. Bu süni zəkadan da qorxmaqa ehtiyac yoxdur. Biz bir süni şey yaratdıq da, amma ətdən düzəldilib süni canlı var. Bir az da məntiqli gəlir. Ya hə? bu 10000 dəfə döyünəcək də. Bu nastas da döyündür ki, biraz şey olur. <laughs> bu bu telefon edir. və məməşin elektronobil sürürəm də deyir ki, məsələn 80 faizə qədər enerji yığılma oldu. Niyə görə 100 faizində cikli tamamlanır. Hmm. Sonun 80%-ində çəkil tamamlanmadığına görə də batareyanın daha uzun ömürlü istifadə edə bilirsən. Ya, bu demək deyil ki, yeyin və uzanın. Hə? Ürəyi sən bəlli bir aralıqlarda o qədər güclü döndürməlisən ki, o sənə fayda Hı? versin. Geri qayıtsın və sakitləşsin. Ona görə idman lazımdır ki, mən, məsələn, maksimal ürək döyüntüm 171 idi, amma idmanda məndə olur 164-165. Yəni 171-ə qədər mən ona güc verə bilərəm. Hı -hı çəki yaş kalkulyasiyası var və son sonra 171-dən sonra asta-asta aşağı düşür və növbəti idmana qədər o başlayır asta-asta döyünməyə. Buna idmançı ürəyi deyirlər. Nəyə görə? Çünki lazım olan vaxtda tez-tez döyünməlidir, sənə o verimliliyi verməlidir. Sıxılmasının tezliyi var, saniyədə neçə dəfə sıxılmalı, açılmalıdır. Daha sonra asta-asta keçməlidir. Yəni bu ə, yaxşı əgər somnoloq varsa bizim izləyicilərimizin arasında yuxu ilə bağlı biz dəvət edə bilərik somnoloqla çox yaxşı söhbətimiz ola bilər. Ki gəlsin somnoloq biz izah etsin ki, yuxu nəyə Səm görə maradın. vacibdir. Bəzilərlərik bəs gecə növbəsiyəm, nə edim? Hər gün gecə növbəsi mənəcə çox zaman olmur. Əgər olursa, mənəcə növbəni dəyişmək lazımdır artıq, çünki günorta yuxusu gecə yuxusunu əvəz edə bilməz. Sizin sağlamlığınız heç nədən vacib deyil. Sizi xoşbəxt edən işlərlə məşğul olmalısınız. Sizə məmnuniyyət verən işlərlə məşğul olmalısınız. Sevdiyiniz işlə məşğul olmalısınız. Buna bağlı post paylaşmışam. Qorxmaq olmaz lazımdır. Bəli, cəsarətli olmaq lazımdır. Necə? Cəsarətli addımlar bizi cəsarətli edəcək, qorxaq addımlar bizi qorxaq edəcək. Bu Aristotel deyib səhv etmirəmsə, cəsarət göstərmək lazımdır. Yekun da nə olacaq? Bırak ki siz gecə rejimdə işləməsəz. Gecə mühafizəçi olmasanız nə olacaq? Ən pis halda nə olacaq? iş itirəcək. Bu iş itirəcəksiz. Başqa minlərlə iş var. Amma mən sizə bir şey deyim. Bu gün elə bu işə gəlir, o şey çəkilişə gələndə bir dənə şey qulaqsırdım. Deyir ki, siz bacarıqlarınıza sərmayə etməlisiniz. Nə bacarırsınız? Yəni bir yerdə gecə səhərə qədər yatmayı durmaq bu bacarıq deyil. Bu öyrəşməkdir, öyrəncədir. Nə bacarırıq? bəcərdiyinə sərmayə etdiyin təqdirdə o bacarıqlara uyğun iş tapacaqsan. Bən. Amma sənin bacarığın yoxdusa, bacarığına sərmayə etmirsənsə, bacarığı böyütmürsənsə, sənə Hı -hı. niyə iş versinlər ki? Onda sənin işin gecə vaxtı oyaq qalıb kiminsə anbarını qorumaqdır vəssalam. E, aşağı bir də PDF qoyarıq. Təxminən bu formada bir Həyat təkəri qrafikası Hı -hı. var. Yəni 8 ola bilər, 3 yerə də bölə bilərsiniz, 5 yerə də bölə bilərsiniz, məyə eləyirəm bunu. Şəxsi inkişaf, münasibət, finans. Həyat pizzası deyilir. Sağlamlıq, həyat pizzası. Amma glutensiz. Gluten. <laughs> Nə istədiyini yazırsan. Məsələn, mən ayda el çox sevməyim. 50 min qazanmaq fikrim yoxdur. Zətn 50 min səni xoşbəxt etməyəcək. Etməyəcək. Həyatında da heç nə dəyişən də yox. Mümkün değildi dəyişmək. Yəni sənin bəlli bir xərciyin var. B o xərciyindən yuxarı pul qazandın. Yenə də o xərci edirəcənsə, o o bir də pulu nə edirsən ki? Bəli. Və bir yazacaq ki, üstü moyka, altı moyka üstü kafe açaraq pul qazanaraq nəmləyirsən? Klassik biznes. Və bu bunu rənglədikcə sən hansı münasibətdə olduğunu, maliyyəal keyfiyyətinin nə olduğunu təxmini o xəritə ilə bilə bilirsən. Bir qrafikası da olmalıdı, həyatın datasının canlandırılması olmalıdı. Hətta istəklərini yaz ki, hədəfə çevirilsinlər. Bu, bu, bu yazı da olmalıdı ya. Yazı hmm. beyinə siqnal göstərir. O, sinan hmm. canlandırdığı kimi təkcə əl yazmır axı, həm də beyin yazır. beyin yazır. Yazılı olmayan heç bir hədəf hədəf deyil. Beyl. Yazmalısan, yazırsan və hədəfə doğru gəlsən. Bəli. Məsələn, indi e, mən storydə paylaşmışdım, hamısı yirdi ki, a, sual vermişdim ki, bir dənə yaxşı icəyə, yoxsa 100 dənə xırdə icəyə. Am çoxusu yazmışdı 55-60 faizə yaxın ki, bir dənə yaxşı icəyə. Ha dostum, bir dənə yaxşı icəyəçünsə, 100 dənə xırdə icəyən lazım. Səyyarçi deyə çox böyük riskdir ya. Unut, birinci tapa bilməyəcəksən. Bir dəfəyə bir dənə yaxşı icaya tapa bilməzsənsə mümkün deyil. Sən o vaxta qədər uduzmalısan. Nə isə yazmırsan. Bir dənə yaxşı uvertür üçün İzar Hacibəyev Çoroğlu uvertüriyası üçün yüzlərlə kiçik əsərlər yazıb. Ondan sonra Çoroğlu uvertüriyası gəlib. Leyli Məcnun operasını yazana qədər bəlkə də o yüzlərlə kiçik operalar yazıb. Sonra Leyli Məcnun operası yaranıb. Yəni sən eee maratonu qaçmaq üçün sən 1inci 3 kilometr qaçmalısan. Sonra 5 kilometr qaçmalısan, sonra 10 kilometr qaçmalısan, sonra 15 qaçmalısan, sonra 21 yarım maratonu qaçmalısan. Yarım marafon, sonra... sonra 42 kilometr tam maratonu qaçmalısan. Mən hər gün 3 kilometr qaçıram. İndi gedirəm maraton qaçmağa. Qaça bilməyəcəksən qaçacağsana. Ondan sonra heç vaxt qaçmayacaq. Çünki ayağı, vətərləri ağrıyacaq, əzəli ağrıyacaq. Söyəcəksə, kəş ki bundan sonra qaça bilməyəcək. Yəni sənin həyat qaçış şeyin hekayən bununla da bitəcək. Bəzən bizə deyirlər ki, bir dənə yaxşı edəcəm olsun, partladım da salam da. Dostum, elə deyil. Bu elə işləmir. İki disiplinli həyat. Mənim tanıdığım, sənin də tanıdığın uğurlu işi normal olan və ya çox yaxşı bacarıqları və ya çox yaxşı hobbisi olan və o hobbisini iqtisadi rifahını təyin edəndən heç biri disiplinsiz insanlar değillər. Fərdişsiz insanlar değillər, disiplinsiz Bəli, insanlar değillər. Bəli. Onların insanlar mütləq deyil. yaxşı disiplini onların həyatını gətirir də. Hə, misal üçün deyək. Bir Adriano adlı futbolçu var idi, Braziliyalı. Hündür boy, Interdə, Milan da, Inter Milan da oynayırdı. Futbol kariyerasını tez bitirdi. Niye göre? Çünkü hayatında disiplin yok idi. Hmm. Çok parlak futbolcu olabilirdi. Ama disiplinsizdi. Bir de var İbrahimovic. 40 yaşı var. Hele de oynuyor. Hele de golü. Çünkü hayatının belli bir disiplini var. O disiplini var. Messi. Ronaldo ümumiyyətlə gördüğümüz en disiplinli futbolcudur. Da. Yani adamda artık hiç ne yoktu da gam verir diye dövmələtdir. Nə bilim, müəyyən qazandığı pulun müəyyən hissəsini bir fonda yatırır. Flan vaxtı mütləq, yəni Ronaldo-nun uzun müddət zədəli olduğunu xatırlama bilərik. Çünki bərpa prosesini çox sürətlə keçir. Çünki bunun bir dissiplini var da. Hamıdan tez gəlir məşqə, hamıdan gec gedir. Bir də futbolçu var idi, Van Dijk. Hı. Fənərbaxçıda oynayırdı. Hamı deyirdi ki, bu istənilən cərmə zərbəsi gol olurdu. Bir də nə Juninho var idi e, Leyonda. O da Pernambuco'ydu, nəysə soyadı belə Qərbə bir olduğu kəndin e, soyadı kimi götürmüşəm e, ki, məhman Əhmədtisi idi onların. Juninho <laughs> falan. Bu adam və Hoidong cərmə zərbəsi ilə vurduqları 99.9%, yəni məsafə və bucaq düzgün gəlirsə 99.9% gol idi. Bu nədir? Fərdi bunu çox səbəbi var idi. Bunu çox sadə bir səbəbi var idi. Meşq qtarı da hamı gedirdi soyunub gimmə otağına və hardasa şehlənməyə. Bu adamlar çərmezalbəsini məşq eləyirdilər. Ona görə ingilis dilini yaxşı vermək istəsən, IELTS-i daha çox test edəcəksən. Öyrəşdirəcəksən. Yaxşı kod yazmaq istəyirsən? Daha, daha, daha çox kod yazacaqsan. Yaxşı danışmaq istəyirsən? Daha çox danışacaqsan. Yaxşı oxumaq istəyirsən? Daha çox oxuyacaqsan. İstəsən peşəkar rəngsiz olasan, daha çox rəngləyəcəksən. Əzəlləri olmaq istəyirsənsə, məşq edəcəksən. Sağlam olmaq istəyirsən, sağlam olmaq istəyəcəksən, bəs salam. Bu düşüncə tərzi budur. Ola bilər adamdır ki, mənim motivasiyam aşağıdır, nə bilim demotivasiyadır, nə bilim nə yem, nə yem, nə yem, nə. Mən bunu istəmirəm, ay onu istəmirəm istəksizliyim varsa get bir dən testosteronları yoxla. Çünki kişinin istəyi testosterona bağlıdır. Əgər testosteronum sərbəst testosteron və testosteron zəifdirsə, sən heç nə həvəsin qalmır. Elm tibbdə bu belə qəbul olunur. Testosteron hormonu aşağıdsa, adamın nə yaradıcılığı olur, nə bir şey. Keçən də danışmışdım, etibara sənin xoşuna gəlmişdi, qardaş. İmpatient bəstəkar yoxdur. İmpatient yazıçı yoxdur. Einstein qadınına sadiq insan olmayıb. Einstein müqaviləsi də, evlilik müqaviləsi. Hə. Einstein haqqında seriallar var hətta orada da. Hmm. O serialda da onun həyat, şəxs həyatından səhnələri var. Onun testosteronunun və cinsi aktivliyinin çox olmasının səbəbi, yaradıcı olmasının səbəbi idi. Çünki o işləyir. Yəni Beethoven çara ola bilərdi. Amma digər tərəfdən daha sağlam kişi idi də. Bizdə belə bir şey var axı. Qərbdə heç kim çeydür. Reproduktiv sağlamdır. Ancaq bizim kişilər sağlamdır. İşbaşındakı ki, sağlam qidalanmağınıza diqqət etmədiyinizə görə indi artıq biz çox geridə qalırıq. Nəyisə sübut etməyə ehtiyac yoxdur. Datalar var, data var. <laughs> heç kim o deyir, eee, heç kimin almadığı amma sürətlə istifadə olunan dərmanlar. Cəmil Yılmaz demişkən. Hə, amma heç kim öz dostunu tanışını buna danışmır çünki ələ salına bilər qorxu, kompleks var, manipulyasiya ola bilər. İqtidarsız deyil. Yəni iqtidarsız deyillər və ona görə bunlar həkim yanı gizdin gedirlər, anonimlərini qorunub başa düşürəm cəmiyyəti filanı nəzərə alırlar, amma bunu da dostunla bir böl bölüşə biləcəyin bir dostun olmaması da bir bədbəxlikdir də ki, bax dostum, mənim belə bir problemim var. Bəlkə sən bilirsən mən nə ilə məlyəməliyəm. Mütləq ki kimsə bir yaxşı bir həkim tanıyır. O hə o da adətən nə deyəcə? deyəcək? Deyəcək ki, yo, tam almıram. Çünki tanısa, deyi, sən necə olhardan tanıyırsan? Hı. O dorsun həkim tanımaq hələ mənim xəstə olmağımın mə anlamı. Əlap xəstəyəm, OK-dır, okay, yenə problem var. Və Netflix-dən çox maraqlı bir serial var, İspan serialı, insanların şəxsi həyatına ə, müdaxilə ilə bağlı bu Kağız Ev serialının qadın qəhrəmanı baş rolda çəkilib. Ordonun başqa bir şəxsdən sevir işdiyi şəkil və o insanların ona qarşı bir münasibəti, şəxs insan insanların şəxsi həyatına müdaxiləsi, orada bir bir kəlmə var. Deyir ki, hər bir insanın sevişməyə haqqı var. Problem onun orada sevişməyi deyil, problem onu çəkib paylaşmaqdır. İnsanlar çəkib paylaşanın qınamaq əvəzinə orada olan iki sevişən cütlüyü müzakirə edək ki, onlar niyə sevişirlər? E, Sənə nə var? Evində deyir ki, sən çarxavağa girməyib, sənin evində eləməyib. O onun öz həyatıdır. İnsanların şəxsi həyatına müdaxilə etmək ən böyük tərbiyəsizlikdir. Ki sosial təkamül fərqli bir forma da keçsə idi. İndi biz evlərdə gizdin yeməyi yirdik. Restoran kimi yerlərdə də public sevişirdik. Bəli. İnsan təcəssüslü belə olub da iki ehtiyacımız var. Biri qida, biri də seks. Hı. Seksi gizdin edirik, qidanı açıq-aşkar edirik. Sadəcə fərqli ola bilərdi. Hə. Ama, eee, ekspressdaddaki bu inci e, filmin adı da belədir, serialın adı belə, 8 seriyadan ibarətdir. Orda güclü olmağı göstərir ki, bəli videoda mənəm, amma mənim fikrindən daşılan deyirəm. Siz tərbiyəsizsiniz ki, ona görə mənim işimdən geri çəkilmək. Parkanın elədir ki. Hə. hə. Yəni sən deyəndə ki, o, o sən nəyinəmsən? Okay. Yəni hamızın elədiyini nə etmişəm. Sadəcə sən buna baxmırsan? Bəlkə səninki. Məncəki görməmişəm qardaş. Sən məninki görürsən, mən, mən səninki görmürəm. Bəlkə sənkide var ki 100% var. Kimdir ki yoxdur. Və onun üzərinə şantaja keçməyə, insanların həyatını puç etməyə, insanları hmm. intihara cəhd etdir, şey eləməyə, vadar eləməyə səni biabr, biabr olub da olacaq. Başqa bir yem olacaq. İnsanlar yenə də başqasının ətini yeməyə gedəcəklər. Mən hmm. yazılar bir də görsən mesajların içərisində olur. Baxıram belə sən ona sizə nə? insanların şəxsi həyatı sizə nə? kim harda nəyinir, kim necə giyinir, kim necə davranır? sizə nə xoşun gəlmir? anflo um, anflo um, anflo um, xoşuna gələnlər izlə. sən deyəmi? E, sən bir şeyi izləyirsənsə, bu sənə nə dəyər qatır? mən filan kəsi izləyirəm. bu mənə nə dəyər qatır? nə öyrənirəm bu adamdan? o siyahın olsun. Bu videonu niyə izləyirəm? Bax sizin o YouTube-u açanda ana səhifədə olan videolarınız, rekomendasiyalar, tövsiyələr videosu. Sizin axtarışlarınızın və baxdığınız videoların ümumi alqoritmik nəticəsidir. 8 milyonluq cəmiyyətin indi 10 milyon deyək, 11. Okay, 11, milyon, 11 milyonluq cəmiyyətin QJ seviessiz, əxlaqsız. Ə, bu oğlan idi, sonra qız olub, qızı idi, sonra oğlan olub deyə etiketlədiyi adamların 2-3 milyon izləyicisi var. var. Bəli. Kimini bunlar izləyir? Onda hər halda 11 milyon. Özlərdir. Hər halda Çin deyil, Pakistan deyil də ona görə izləyə. niyə desən ki? Yəni bot deyillər. İşpasındadır ki Bot deyil. Bə, ə təlim şey dediyimiz natural dediyimiz adamların izləyənlərinin çoxsunda bütün. Hmm. Natural dem deməyimiz və o etiketlədiyimiz insanların isə izləyəncələr real insanlardır. Deməli onların həyatı sizə maraqlıdır. Və sadəcə sizdə gizli bir, yəni siz onu bəyan etmirsiz. Sizdə bir gizli bir homoseksuallıq var. Ki, əgər sən onu dağınıq On olmaq istəyirsən, ola bilər. Ola bilmirsən, sən, sən, sən. cəsarətini çatmır. Ola bilmə. Sən onu gizlədirsənsə, əsəbləşirsənsə və onu neqativə yönəldirsənsə, ona görə də nə düşünürsənsə olsan. İnsan yeter ki başqasına ziyan vurmasın. Elədiklərində sərbəstdir. Başqasını incitmə, oğurlama, öldürmə, ziyan vermə. Digər şeylərində sərbəssən, seçimlərin hamısında sərbəssən. Bu pisdir, ay bu nədir başımıza gəldi, ay nə bilin falan şeydir. İndi xanımlar bəzən yazar, kişi tapmaq çətindir yazırlar. Bunların heç biri qida ilə əlaqəli, kişi tapmaq çətindir bilsənə demək istəyir. Söhbət reproduktiv gücü olan, cinsi gücü olan, kişi energetikası olan insanlardan gedir. Dedik nəyə görə azaldı? bizdə mənliyi kişi olan adam. Sən ona hər şeyə və etibar edirsən. Sonda sənə deyir ki, şəkillərim var məndə, şantaj eləməyə başlayır. Ayrılanda o şəkilləri dostlarına göndərir. Paylaşır hardasa ki, mən bu qızdan ayrıldım, bu qızı mən fırratmışam. Bu qızla mən olmuşam. Çoruşdan ona sənə namusdan, qeyrətdən oğru dünyasından dərs keçir ki bildiyi bir şey də yoxdur. Şortens, bu gün çox, çox danışdıq, emosional olduq. Negativ, pozitiv danışdıq ama hər şeyə toxunduq. Deməli, farslar Allahı Xuda deyirlər. Hmm. Sözün kökünü öyrənmişəm. Söz niyə Xoda deyirlər? Xod özün demək idi. A gəl demək idi. Hmm? Xuda özünə gəldi demək idi. Belə <laughs> bununla da bitir. <laughs> Qudafiz. Görüşərik, <gör <şerif> qismət olsa. <gör>